Yanvarın 9-unda Ümid Partiyasının qərargahında 12 siyasi partiya sədri, eyni zamanda müxtəlif ictimai təşkilat və fikir sahiblərinin iştirakı ilə İranda son olaylar və Güney Azərbaycan adlı dəyərli masa keçirildi. Dəyərli masanın giriş sözü ilə Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu açaraq toplantının keçirilməsində məqsədin son günlər İranda baş verən olaylar haqda Azərbaycan siyasilərinin fikirlərinin bölüşməsi olduğunu bildirib. Sonra Güney Azərbaycan Kongresinin sədri Abdullah Əmir Haşimi Cavanşir, Bütöv Azərbaycan Hərəkatının sədri filosof alim Yasəmən Qaraqoyunlu, Böyük Britaniyada yaşayan Güneyli milli fəal İsa Türkoğlu, İranda baş verən son hadisələr və bu olaylarda Güney Azərbaycanlı soydaşlarımızın reaksiyası haqda ətraflı məlumat veriblər. Qonşu ölkədə baş verənlərdə soydaşlarımızın tutduğu mövqe, beynəlxalq aləmin olayları reaksiyası haqqında Azad Demokratlar Partiyasının sədri Sülhətin Əkbər, Azadlıq Partiyasının sədri Əhməd Oruz, Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu, Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev, Milli Demokratik Partiyanın sədri İskəndər Həmidov, Ümid Partiyasının sədri İqbal Ağazadə, Ağ Partiyanın sədri Tural Abbaslı, Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn, eyni zamanda Qarabağ qazisi Rıza Səfərsoy, Bütöv Azərbaycan Ocaqları təmsilçisi Cavanşir müəllim çıxış edərək İrandakı olaylara məntəqədəki təbəddülatlar kontekstindən yanaşılması, eləcə də milli haqlar uğrunda savaşan soydaşlarımızın da baş verə biləcək hər hansı dəyişikliklərdən öz haqlarına sahib olmaları üçün faydalanmaları zərurətinə toxunublar. Dünya siyasətinin alışqan maddəsidir. Yəni, İran elə bir geografiyada yerləşir. İranda baş verən hadisələr o qədər qlobal əhəmiyyətə malikdir ki, o hadisə dərhal bütün dünyada ortamına getirdiyinə hadisələr yaranmasına səbəb olurlar. Çox maraqlıdır ki, 1947-ci də Birləşmiş Millətlər Təşkilatının günlərinin birinci maddəsində İranda Cənubi Azərbaycan məsələsi ilə bağlı qurulubdur və 2-3 gün bundan qabaq Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında da İran məsələsi son 50-də ilk dəfə ciddi şəkildə müzakirə olunur. Hansı ki, çox nadir hallarda bu cür məsələlər BMT-nin gündəminə çıxarılır. Burada İranda baş verən hadisələrin həqiqətən hansı dövrdə baş verməsinə anası olmayaraq dünya siyasətində çox ciddi nəticələrə gətirib çıxara biləcəyini sübut edir. Bu baxımdan biz bu hadisənin ciddiliyinə nəzər alıb keçdik. Çox təəssüf edirəm ki, həmişə olduğu üçün biz bir qədər hadisələrin arxasında gedirik. Vaxtında buraya yığışmaq lazımdır, vaxtında tutaq ki, tədbirlər görmək lazım edir. Bu Atatürk'ün keçmiş bir SSR Respublikalarında, Türk Respublikalarında var. SSR Respublikalarında, Türk Respublikalarında 33 yılında belə bir fikir var idi ki, biz bu haqları Rusiyadan azad edə bilməyəcəyik, amma bunlar vaxt gələcək azad olacaq. Biz sadəcə onların azad olmasını qarşılamağı indidən düşünməliyik. Necə qarşılayacaq bunlar azad olması? Biz hansı haqlarla tanışmıyız? Şimalı Azərbaycan, İrandakı hadisələr birinci bu kontekstdən baxmalıdır. İranda hadisələr baş verəcək təqdirdə və yaxud da nə vaxt baş verməkdən asılı olaraq, Şimalı Azərbaycan bu hadisələrə necə hazırlaşmalıdır? Çox təəssüf ki, nə bizim hakimiyyətimiz, nə də biz müxalifət, İrandakı hadisələrə Cənubi Azərbaycanlıların taleyi ilə bağlı heç bir hazırlığımız yox. Hətta Rənab bəyinin bu söhbət edəndə, elə bir tədbir də çağırmamızın səbəblərinə biri olur ki, tutaq ki, hadisələr inkişaf edər. Tutaq ki, İranda, Suriyada kimi, İraqda kimi belə deyək, kataklizmlər baş verir. Onda Şimalı Azərbaycan xalqı, Şimalı Azərbaycan dövləti və Şimalı Azərbaycan siyasi partiyaları. Neyə edir, hansı bunlara? Bununla bağlı bizim nə bir fikir, konsepsiyamız var, nə bir siyasətimiz var, nə də dövlətin və xalqın buna bir hazırlığı var. Suriya hadisələri göstərdi ki, Suriyada baş verən hadisələr nəticəsində Türkiyə 3 milyondan qaçqın gəldi. Bu milyardlarla Türkiyənin bir rəsmi anlaşdı. Dövlət vəsaiti tələb. Bu eyni zamanda yeni gələnlərlə yerli əhali arasında çox ciddi sosial siyasi münasibətlərin meydana çıxmasına gətirib çıxar. Eləcə də Türkiyə ilə beynəlxalq aləmdə münasibətlərin pozulmasına gətirib çıxar. Yəni bu kütləvi qaçqın məsələsi bir ölkədən başqa bir ölkənin arasında insanların kütləvi keçməsinin görün nə qədər hələ mən demirəm ki, söhbət qardaş xalqın, eyni bir xalqın bir hizrəsindən başqa bir arasında keçməsindən ki, bizim öz Azərbaycanımızda, Qarabağın işğalı nəticəsində gələn köçkünlər,
həmin bir günlərlə bağlı yaranan problemlər bizim həmin də bu günlərə münasibətimiz də göstərdik. Bu köskü məsələsinin özü, ayrıca bir siyasi problemin özünü də hazırlığını bilmək lazımdır. Nəzərdə həm olaraq bir şəkildə hazırlaşmalıyıq, mənəvi psixolojisi hazırlaşmalıyıq və imkanı durmacaq tədrisində konkret tədbirlər baxımında hazırlaşmalıyıq. Ona görə də tədbirimizin yəni əhəmiyyətini bu aspektdən deməsindən ki, qiymətləndirəsiniz, bu aspektlərdən müzakirələr başlayaq. Ona görə buyurun. Kim çıxışıya məhzə buyursunuz? Ərəm müəllim, İskəndər müəllim, Fərhəd məhəl, Səməd məhəl, hər tək-təkçiniz İran üçün, Güney Azərbaycan üçün böyük bir mütəxəssissiniz ki, bura yəni, məndən də bəlkə artıq və biz sizin şagirdləriniz, Elçi bəyin şagirdləri kimi sizin yanınızda sizin Üşük Kərməl orada fəaliyyət etdiyinizi onu bura müntəqib edir. Çox sağ olun, gəlmişsiniz. Birinci, çox da keçməyib ki, yeni ili təbrik edirəm, o sizin dekabdan çox keçməyib hamı. Bütün Azərbaycanlara xeyirli uğurlu il olsun, sizə də həmçinin. Və belə bir dəyərli masanda keçmək üçün, əziyyətini çəkmək üçün öz tərəfindən, Güneylilər tərəfindən, təşkilatımız Güney Azərbaycan Kongresi tərəfindən minnətdarlığımı bildirirəm. Var olun, sağ olun, 7 dəqiqə üçün də çox sağ olun. Deməli, çox yığcam hadisələri bilirsiniz, nə baş veribdir. 30-31 dekabr 8-i deyidən başlayan İranın Fars bölgələrinin tərəfindən, Məşəddən başlayaraq şəhərlərdə ixtişaşlar, etirazlar, mitinqlər başlayıbdır. Müxtəlif rəqəmlər söylədi, nə qədər tutublar, rəqəmlər, əgər lazım olsa sizə, mən burada yaddaş iləmişəm, onları deyərəm, o detallara keçmirəm, siz qəzetlərdən yəni oxumusunuz. Və biz də Güneyli Rəf kimi, Güney təşkilatları, xaricdə yaşayan Azərbaycanlılar kimi, hər hansı İranda tutulanların haqqı, hüquqlarını rəayət etmək üçün Amnesty İnternationala, BMT-nin müxtəlif şöbələrinə, qətarlıq yaşadığımız məmləkətlərin Xarici İşlər Nazirliyinə və mətbuatına məlumat vermişik ki, indi haqlı olaraq, haqsız olaraq, indi rejim nə deyir, xarici dövlətlər nə deyir, nə baş veribsə, hər halda bir insanların etiraz hüquqları var, insan haqları var, onlar həbs olunmamalıdırlar, onlar azad yığıncaqlar hüquqlarına istifadə edib və bunlar həbs olunublar, azadlığını tələb etmişik. Elə burada da sizə də onu mən çatdırıram və biz bunu istəmişik. Amma bir Güneyli kimi bu məsələyə onlara necə qatılmışıq, necə başqa cürlərlə geçmişdəki metodlar dəyişilib, nə bunların barəsində istərdim sizə artıq mən məlumat verim. Siz Güney Azərbaycanın onun içərisində İran çərçivəsində məşhur tərəkatından sonra Rizə xan Pəhləvi hökumətinin kudetasından sonra 1299-cu ildə baş verdiyi hadisələri izləyirsiniz. Güney Azərbaycanda böyük bir təcrübələr keçib və yaxın illərə SSR-in dağılması, məntəqədə başqa hadisələr, Bahar Ərəb məsələsi meydana gəlməsindən Güney Azərbaycanda böyük bir təcrübələr hiss olunur və cəmaatımızda başqa bir yetkinliklər irəli gəlibdir. Bunun səbəbindən bizim xalqımız əvvəllərə baxmayaraq daha bu dəfə çox ehtiyatla, daha bu dəfə çox təmkinlə, daha bu dəfə çox mənalı formada hamam ixtişaşlara, hamam şeylərə o formada qatılmayıblar. Eyni zamanda öz solidarlarını, həmrəyliklərini etirazçılarla bildiriblər, onların azadlıqlarını tələb ediblər. Məsələ nədən ibarət? Siz bilirsiniz, İran rejimi, İran İslam Respublikası şah rejimini devirdi ona görə ki, şah rejimi İranda yaşayan xalqların, millətlərin, insanların, vətəndaşların hüquqlarını rəayət etmirdi. Bir istibdadi bir ölkə idi. Dəqiqən xarici dövlətlərin əli ilə nə aparırdısa, İranın tərəqqi, inkişaf, haqlarının iqtisadi fəhmədəni fəaliyyətlərinin öz hüquqlarına maruz olaraq qarşısınarıdır. Bu inqilab gəldi və o da xalqın çiyinlərində gəldi, o cümlədən biz Azərbaycanlıların çiyinlərində gətirdik. Verilən vədə və yazılan konstitusiyanın təəssüflər olsun ki, maddələri, Aman məşrutə inqilabının yazılan konstitusiyası kimi 40 ildən artıqdır, günlərin 40 ildən artıqdır ki, ağır üstə var. Yəni bu məmləkətdə, bu hakimiyyətdə neçə dər prezident gəlib gedir. Ayb Əlisəd birincisi gəlib gedir, onu batıblar işləyir. Sonra ondan sonra gələn daxili müharibədə məhv olub keçirdi. Sonra bu hamın Ayb Xamneyə gəlib prezident olur. Ondan sonra Ayb Rəfsəncani gəlib 8 il. Xatəmi gəlib 8 il prezidentimiz davam edib, 8 ildə, 7-6 ildə də yaxında Ayı Ruhani gəlib. Hamısı müxtəlif vədələrlə
və bu vədələrin heç biri kağız, hamısı kağız üstündə qalıb heç biri həyata keçirilmir. Təbii ki, bu kütlələr istər Azərbaycanlı olsun, səkir Azərbaycanlı olsun, belə bir şəhərdə yaşayan etirazlara qalxan. Və məmləkətin büdcəsi, nəticələrdən hasılanan büdcəsi hamısı xarici siyasətə, Rusiya təkil, xarici siyasətə və xarici inqilabı sadır eləmək istər Afqanistanda, istər sonra İraqda, 8 il sonra başqa indirilir Lobnanda, indi Suriyədə və Yəməndə və başqa-başqa yerlərdə o cümlədən ermənilərə paylanıbdır və cəmaatın özü əliboş qalıbdır. Təbii ki, bu siyasət xalqın inkişaf istiqamətində dəyib və hər an xalqın istərsə təşkil edilici olsunlar, istərsə öz-özünə olsunlar meydana gəlməsinə səbəb olur. Və bu dəfə də bununla bərabər Məşəddən başlayaraq bir çoxlu şəhərlərdən, onların adlarını yazar edəmiş, amma vaxt yoxdur, istəsən qalazı olsa deyəm, harada neçə dənə etirazlar baş verir və hamısı etirazlarda, hamısı da çomaqla, tüfənglə filan yatırdılır və insanların bir zindandır. Belə bir siyasətin, yəni daxili siyasətin, xarici siyasətin nəticəsi təəssüflər olsun ki, regionda məlumdur. Nə İran xalqlarına, nə də qonşulara heç bir xeyir gətirmir, təəssüflər olsun. Düzdür, şah rejimindən fərqli olaraq müəyyən adət-ənələrə qayıtmaq, din bizim şəxsi bir məsələmiz üçün ona ibadətgahlarını təmir eləmək və yaxud bəzi mərasimləri keçirmək, bunlar xalqın tələbatı idi və onu da elirlər və amma bunu bir siyasi sistemə keçirdik və onun vasitəsilə bir şiə dövlətinin sünniyə qarşı, xalqlara qarşı, insan haqlarına qarşı, sivilizasiyaya qarşı, təmədinə qarşı, məntiqə qarşı, iqtisadiyyatın elminə qarşı aparmaq təbii ki, heç bir İran xalqlarına gələdə müsbət nəticə verilmir. Və gündən də günə resurslar yenir. Yəni, neftin aidatı, qazın aidatı gəlir aşağıya və İran iqtisadi boğranlarından üzləşir. Və bu iqtisadi boğran təbiidir ki, xalqın etirazlarına və bundan istifadə edən xarici dövlətlərin təbii olar da silah satmaq istəyirlər, ağırlıqlarını məntəqədə, regionda bərpa etmək istəyirlər. Özlərinin milli mənafələri üçün tələbatları var və onları təmin etmək üçün istifadə edirlər. Bugün biz Suriyənin misal üçün görsək, Suriyə nə qazandı? Suriyə bütün şəhərləri hələfdən tutmuş o il şəhərlər, hamısı bərbad olur. Əraq nə qazandı? Beçinə. Bu günlərində hələdi Əfqanistanda bomb qorxusundan heç kəsin əmniyyət təhlükəsidir. Yoxdur, ya Yəməndə, ya başqa yerlərdə. Təəssüflər olsun ki, bunun qorxusu hər bir məmləkətə gedir. Və İran İslam Respublikası bunu heç belə çəkinmədən təəssüflər olsun, istəyir Tacikistanda, istəyir hər bir hansı həyətə keçirməkdən tənqif edilmir, qorxmur, fikirləşmir və bütün bu cəni balistik muşəkləri çox atmaqdan, atomu silahı yaratmaqdan və bu kimi Libanan'da Hizbullahı gücləndirməkdən Suriyədə gedən müharibə və ya İsrailə biz köpüyü ziyan vurdu. Bəlkə bir müsəlman məmləkəti tamam dağıdır. Azərbaycan xalqı bunları görərək hər hansı bir isti havanı Hələbdən, Suriyədən tutmuş Əraqa, Yəməndən gəlmişə ehtiyatla baxır. Bizə tənqid edirlər ki, siz niyə Azərbaycan xalqını bu dəfə çağırmadınız ki, gəlsinlər, onlara qoşulsun. Çox səbəblər var. Mən bir baxdım, icazə versəm, onun səbəblərini sayır. Azərbaycan xalqı öz taleyini düşünür, bilincini o qədər. Yəni, bu təcrübələr yığışıb gəlir ki, daha özgə çırağına yavurmaq mümkün də inqilabların başçısı olmaq, İranın başçısı olmaq, bu sözlərlə meydana gəlsin, böyük enerji resurslarını bu yolda qoysun, insanı və maddi iqtisadi mədəni resurslarını qoysun, axırda heç nə əlində qalmasın. O Səttarxanın gəlinə başına gələn idi, o Pişələrin başına gələn idi, o Şəriət Mədarinin başına gələn idi, o da bizim başımıza gələnlər. Ona görə bu dəfə Azərbaycan xalqının hərəkatından biz yazdıq ki, sükut var ki, haraydan daha çox təsirlidir. Bu sükutu ilə eləyə bildiyi nişan versin ki, mən Urmu gölü vuruyor, dəfələrcə yalvarıram və neçə dəfə bütçə təxsis olunub, heç bir köpük ora xərclənməyibdir. Siz sizə bir müsbət cavab verməmisiniz? Siz 15-ci maddə Konstitusiyada 40 ildir gedir və onun həyata keçirməkdə bir günəcən bir dənə məktəb nümunəvi açmamışsınız, ona bir köpük xərcləməmişsiniz.
Siz Azərbaycan Türkçəsində akademiyanın təhsisini söz vermişsiniz üçdə gələcək. Biz köpük bunun üçün xərcləməyiz sizin. Bəs biz nə üçün gələk meydana? Ki nə gələk sizi iş üstə gətirək? Orada Üzərşahın oğlu bu ixtişaşlarda səssiz-səssiz deyilmiş ki, şahsız məmləkət oldu. Biz şahı istəmirik. Biz şahı Azərbaycan xalqını 70 il bundan qabaq qəddarca qəddamı eləyən daha bir də hükumətə gətirmək istəmirik. Biz mübarizə da aparmışıq, onları salmışıq dünyaya. Bir də qaytarmaq istəmirik. Biz onlara qoşulmuruq. Biz yezinə çox ziyan oluruz, niyə deyirlər? Əlbəttə yapmırıq. Biz mücahidlərə qoşulmaq istəmirik. Biz dini siyasətdən ayırmaq istəyirik. Din çox müqəddəs bir şeydir. Bizim tarixi, biz Türkçülük şamanlığından sonra İslam dini bizim kültürümüzün böyük bir hissəsinə çevirir. Biz onu həmişə qoruyub saxlayacağız, hər dəfə də onun keşiyində də yaxan. Amma onu bir siyasi part təkib meydanlarda o eləmək, xalqın da etibarı, inanın, səmimiyyətin, xüsusiyyətin hamısını o yolda fəda etmək və insanları şübhələndirmək, hər şeydən də bezir geçdirmək, biz bunun tərəfdarı deyil. Biz mücahidlərin gəlməsini istəmirik. O ixtişaşlarda bunların şüarları, bunları tələb edir. İndi mən söz yoxdur, kim deyir ki, Donald Trump belə dedi filan yerdə, filan kəs, bizə Şahın oğlu gəldi, belə danışdı, təəssüf olsun Şəriət Mədarın oğlu çalışa. Bunlar səhv elədi. Azərbaycan xalqı onların şüarlarına təmkin etməyəcək. Azərbaycan xalqı Səttarxan, Barxan, Məmməd Əmir, Rəsulzadə, Pişələri və Elçi bəy və sonra elə bugünkü bizim sevinir ki, bizim azad qardaşımız vardır. Hələ də ki, hələ də 50 milyonluq, 60 milyonluq Azərbaycanlıqdan söhbət edirlər və biz hər yerdə bunu, hər yerdə səsləndiririk və biz özümüzü bütün Azərbaycan kimi düşünürük. Ona görə bu günləri bizim onları qatılmamamızın çox dərin mənası var. Yəni, xətlər şəffaflaşır, aydınlaşır və müəyyənləşir ki, biz kim inənik və kim inən olmalıyıq, hansı prosesi izləməliyik, hansı bizim xeyrimizə də, hansı bizim xeyrimizə deyil. Bəluslar, məşəddər, obislər, yüksək, heç biri, heç indiyəcək bir dənə solidarlarını biz görməmişik. Halbuki tamam hər nəmlə əldə ediblər, biz onlara qazanmışıq. İndi onlar bilər, əlbəttə biz yenə də heç bir ixtinadın, istibdadın tərəfdarı deyil, tutulanlardan biz müdafiə edirik. Siz də yəqin ki, beləsiniz və bu bizim tamam insaniyyət, humanitar və insan haqları və dünya bəşəri normalarımızın uğrunda apardığımız Güneyli Kuzeyli fəaliyyət etdiyimiz qardaşlarımız. Sağ olun, var olun. Mənim üzərində aradan götürüldü tezislərlə çıxış edəyək. Mənim məsələlərə münasibəti biraz çox fərqlidir. Özəlliklə bu Azərbaycan milli davası haqqında onu diqqətlərinizə çatdırmaq istəyirəm. Son 100 ildə İranda bilirsiniz, İngiltərə və Rusiya hegemonluğu var idi. 1907-ci ildən itibarən. Və son 100 ildə bütün İran xalqları bircə bu hegemonluq uğrunda hegemonluğa qarşı mübarizə aparmışlar. Rusiya İranın federallaşması siyasətini dəstəkləyir, İngiltərə bütün İranı dəstəkləyir. Və Səttarxan hərəkatı, Məşrutə hərəkatı, Xiyabani hərəkatı, Pişəvəri hərəkatı daha çox bir Rus projesi idi. Bir İranın federallığını tələb eləyən bir proje idi və Rusiya ilə də o hərəkat üzvlərinin çox sıx münasibətləri var idi. Lakin bir də var idi və bu hegemonluq siyasəti İranda 43% təşkil edən türk milli gücünü parçaladı. Türklər iki hissəyə bölündü. Mərkəzi türkçülər, federalist türkçülər. Qazarlar dövründə məşrutəyə qədər türklər mərkəzi idi. Yəni İranda mərkəzi ünsürü təşkil edirdi və İranın ərazi bütövlüyü dövlət bütünlüyünü dəstəkləyirdi. Məşrutədən sonra türklər artıq mərkəzçi yox, çevrə türklərinə çevrildilər və mərkəzdən qaçan bir gücə çevrildilər. Bu gündə bu vəziyyət davam edir. Bu gün türk milli gücü İranda iki hissəyə bölünür. İranın bütünlüyünü dəstəkləyən türklər əsasən Tehranda məskunlaşıb 6 milyondur. İran hökumətində təmsil olunur. Baxmayaraq ki, bu dövlət Fars dövlətidir və İran tarixini dərindən incələyəndə biz görürük ki, hətta 1925-ci ildə qurulan Fars milli hökumətini belə quranlar türklərdir, farslar deyil. Fars milləti, etnos kimi bu dövlətin qurulmasında iştirak eləməyib. Bütün teorisyenlər türklərdir. Beləliklə qarşımızda bir faktor var. Bu gün türklər iki cəbhəyə bölünür. Mərkəz türklər, çevrə türklər.
Çevrə türkləri Azərbaycan türkləri mərkəzdən qaçan bir hərəkata özləşdirir. Bu gün bizim hərəkatımız mərkəzdən qaçmaq hərəkatıdır. Amma son 100 ildə İran tarixində Xiyabani, Səttarxan, Pişəvəri hərəkatlarını incələyərkən görürük ki, mərkəz türkləri ilə çevrə türklərinin siyasətləri heç vaxt üst-üstə düşmür. Məhz bu üst-üstə düşməmə bizim milli hərəkatımızı məğlub edir. Çünki biz bilmirik nə istəyirik. Bir tərəfdə ümumi, bütün İrana sahiblənmək istəyən millilik bir türk ənənəsi və siyasəti var. Bugünkü İran daxilindəki türk aristokratiyası bu gün də bunu dəstəkləyir. Bir tərəfdən bütün Azərbaycan deyən bir mərkəzdən qaçma hərəkatı var ki, bu ümumi türk hərəkatı deyil, Azərbaycan hərəkatıdır. Sırf Azərbaycan hərəkatıdır. Çünki İran türkləri yalnız Azərbaycan deyil, Xələs türkləri var, Xorasan türkləri var. Və bugünə qədər ümumi İran türklüyünün vahid mərkəzi hərəkatı olmuyor. Yalnız Azərbaycanın federalist bir hərəkatı olub, eyni zamanda Xorasanda Məhəmməd Tağır Pesiyan rəhbərliyində yenə bir federalist bir hərəkat olub. Amma İran türklüyü ki, bugün 43% təşkil edir, vahid strateji xətti bugündə yoxdur. Ortada nisbi fəallıqda Xorasan türkləri hərəkatı var, çox aktiv mərkəzdən qaçma Azərbaycan türkləri hərəkatı var. Əgər bizim hərəkatımız mərkəzdən qaçan hərəkatdırsa, deməli bizim hərəkat İran bölünməsinə yönəlik bir hərəkatdır. Son 10 ildə qurulan bütün partiyaların xəttində əsasən istiqlal hərəkatı var. Beləliklə, biz nə istəyirik? Biz Azərbaycan türk milləti. Nə istəyirik? Biz İranın bölünməsini istəyirik. Bizim hərəkatımız mərkəzdən qaçma hərəkatıdır, istiqlal hərəkatıdır. Lakin bizim hərəkatımız özü belə vahid deyil, bölünür. Aristokratiya ilə xalq hələ bir araya gəlmir. Bu, ortada olan real vəziyyətdir. Bəs hal-hazırda dünya dəngələri ilə bizim hərəkatın maraqları üst-üstə düşürmür. Esseri dağıldıqdan sonra, öncə ilk 10 ildə Amerika və Qərb liderliyində tək qütblü dünya quruculuğu prosesini yaşadır. Tək qütblü dünya quruculuğu Orta Doğuda ulus dövlətlərin dağılması etnisliyə söykənən bir yeni sistemin gəlməsinə əsaslanır. Və bu quruculuq Kürt hərəkatını dəstəkləməklə baş verir. Bu hərəkat nəticəsində bir çox ərəb ölkələri, Suriya, İraq bölünməlidir, eyni zamanda Türkiyə bölünməlidir, eyni zamanda İran bölünməlidir. Deməli, beynəlxalq güclər Orta Doğuda, özəlliklə İranda və Türkiyədə Kürt hərəkatını dəstəkləyir. Azərbaycan milli hərəkatını dəstəkləmir. Və burada Türkiyə məcburdur, öz dövlət bütünlüyünü qorusun, İran da məcburdur, dövlət bütünlüyünü qorusun. Rusiyada bilirsiniz, tək qütblü dünyaya qarşı mübarizə aparır və beləliklə son bir ildə qurulan bloka baxın. Rusiya, Türkiyə, İran və onun yanında Azərbaycan, eyni zamanda Avropada, indi ona da gələcək, əsasən Amerika, İsrail. Beləliklə, üçün tendensiya paralel gedir. Tək qütblü dünyanın qurulması, çox qütblü dünyanın qurulması və bu dünya qurularkən bizim marağımız haradadır? Bizim dövlətimiz çox qütblü dünya qurulmasından yanadır. Görürsünüz, Rusiyanın Türkiyə, İranın müttəfiqidir. Bu yeni dünya quruculuğu məcbur etdi ki, Türkiyə ilə İran yaxınlaşsın. İki il əvvəl Türkiyə və İran Orta Doğuda, İraqda, Suriyada biri sünni geopolitikası ilə, biri şiə geopolitikası ilə qarşı-qarşıya gəlir, qarşılıqlı vuruşurdu. Amma bu gün artıq buna son verilib və müttəfiq olur. Beləliklə, ortaya nə vəziyyət çıxır? Bitirirəm, geç ulaşdırıram. Nə vəziyyət çıxır ortaya? Bizim milli hərəkat müttəfiqsizdir, Kürt hərəkat dəstəklənir. Bu birinci nəticə, ikinci nəticə. Türkiyənin ərazi bütövlüyündən söhbət gedirsə, Azərbaycan milli hərəkatı, mərkəzdən qaçsan istiqlalçı hərəkatdırsa, İranın parçalanmasına yönəlik bir hərəkatdırsa, burada qurulan bu blok deməli zəifdir, çat üstündə qurulur. Və yenə bir sual meydana çıxır. Türkiyənin dövlət bütünlüyü, ərazi bütövlüyü ilə Azərbaycan, Güney Azərbaycan istiqlal hərəkatının maraqları çatışır və bir-birinə tərs mütənasibdir. Türkiyənin dövlət müstəqilliyini, ərazi bütünlüyünü istəyiriksə,
Amma biz Güney Azərbaycan istiqlalını istəyiriksə, İran bölünürsə, avtomatik Türkiyə də bölünür. Beləliklə, bizim bir hərəkatın baxışları ilə Türkiyə dövlət mənafiyi bir-birinə tərs mütənasib gəlir. Və mən şəxsən, illərlə bütün Azərbaycan deyən bir şəxs, Türkiyənin parçalanacağı bir təqdirdə qurulan bütün Azərbaycanı dəstəkləmirəm. Əsla dəstəkləmirəm. Bizim üçün, son sözünü deyəm, bizim üçün Türkiyənin də dövlət müstəqilliyi, ərazi bütünlüyü şərtdir, amma eyni zamanda milli hərəkatımızın da irəliləməsi şərtdir. O halda nə etməliyik, nə təşkil edirəm? Hər dönəmin öz şüarı var. Hər dönəmin, hər dövrün özünə məxsus milli hərəkatlarda şüarlar var. Mən Cavad heyət xəttini dəstəkləyirəm. Biz İranı dərindən araşdıranda biz görürük. Səttarxan, Xiyabani Pişəvəri hərəkatı mahiyyət eynidir. Səttarxanın arxasında mərkəzi qeyb təşkilatı dururdu ki, federalizm uğrunda mübarizə aparır. Azərbaycan federalizm. Bir dəqiqə, Doktor Cavad heyət hərəkatı keyfiyyət baxımından bir-biri ilə tamamilə fərqlidir. Doktor Cavad heyət hər hansı bir Azərbaycan federal hərəkatına qarışmırdı. Doktor Cavad heyət İranda Türk milli gücünün, ümumi Türk milli gücünün, tək Azərbaycan deyil, güclənməsinə çalışırdı. Ona görə Aryan irqçiliyi qarşısında Türk dilinin, Türk kültürünün, Türk mədəniyyətinin yüksəldilməsi ilə bütünlükdə Türklərin İranda vəziyyətin Türklərin xeyrinə dəyişməsinə çalışırdı. Hal-hazırda düşünürəm ki, Türkiyə dövlətinin dövlət bütünlüyü bizi məcbur edir ki, biz Pişəvəri xəttində Cavad heyət xəttinə keçid edək. Bu mənim gəldiyim son fikirdir və hələlik bizim hərəkatımız Türk milli gücünün gücləndirilməsinə çalışmalıdır. Hər hansı bir dünyanın bu həssas zamanında, hər hansı bir mərkəzdən qaçma hərəkatını bu saat başlatsaq, hələlik biz uğur mu qazanacaq, qalib mi gələcək? Bu sual altındadır, bir mənalı deyil. Və Azərbaycan dövlətinə də buradan mesajlar verirəm. Siz bilirsiniz, mən açıq danışacaq. Bir neçə nəfərə tərəqqi medalı verir, diaspora xidmətlə bağlı. Həmin tərəqqi medalı verilən şəxslərin içində elə şəxslər var idi ki, Güney Azərbaycan milli hərəkatının təşkilatlanmasının qarşısına alırdı. Və bu gündə alır. Şantajlar, dedikodular, hədələrlə, dağ parçalanır. Güney Azərbaycan konseyi qurmuşluq, nə zəhmətlərlə Türkiyədə. Onu necə parçaladılar, mən o prosesdə iştirak etdim və şahid oldum. Bu hökumət, bu hərəkatın gücləndirilməsinə deyil, parçalamasına və zəiflədilməsinə çalışılır. Və Azərbaycanda güclü, söz sahib olan bir diaspor hərəkatı yoxdur, bir diaspor təşkilatı yoxdur. Nə Avropada, nə Amerikada. Çünki bütün siyasət diasporun parçalanmasına yönəlmişdir, güclənməsinə yoxdur. Biz bu olaylara güclü diasporla qatılmalıyıq. Son sözlərim də budur. Bu yeni ilə yəni miladi illər tərbişdir. Ya da ki, onun barədə, yəni mən 2 ilə gəlmişdir də, onun barədə müəyyənsidir. Dostlar, söhbətlər gətirilə də sevgilə qulaqsızdır. Mərqan dışarı söhbətləri eləmiyyətdir. Çünki dostlar, bir təbiqədər, yəni informasiyonlar, sizin hamınızın maşallah olsun bilginiz o həddədir, yəni verib o səhvdədir, yuxarıdır ki, mən eləyə bilməyəm sizə o konuda bilgi verəm. Mən ki, Təbriz oğlu bir Güney Azərbaycanlıyam. 13 ay əqildi İran adlanan ölkədən, zindandan qaçmışam və İngiltərə dediyimiz yerdə yaşayım. Güneylər mən yaxşı tanırlar. İndi mən belə sizə deyim ki, biz Güney Azərbaycan dediyimiz ölkəni qurmaq üçün nələr istəyirik? Və ya İran adlı ölkənin içində bizim hüququumuz nələrdir? Millətimiz 70%-dən çoxu gənclıqdır, yeni nəsildir, yeni şeylər istəyirlər. Keçmişdən dərs almışıq yetərli qədər, bizlərə qulağımıza küp olaraq ibrət olubdur.
Fasdan bizə nə gəlib, nə gəlməyibdir. Köyruqdan bizə nələr olub, nələr olmayıbdir. Fikir edəməyəcəm, Cavanşir bəy işarə elədilər. Keçmiş nəslin mübarizlərindədirlər, savaşçılarındadırlar. Amma belə deyirəm ki, bizim yeni nəsli ki, vardır Güney Azərbaycanda. Bəlkə də mən bunu 7 dəqiqə toplamışmışım. 5 dəqiqə, 7 dəqiqə vermişdim. Mən 2 dəqiqə qazanmışım burada. Bizim Güney Azərbaycanın yeni nəslimiz çıxış şüarını verir. Amma bu arada içəridə bizim yəni milli hərəkətin içərisində sızılmış bəzi insanlar vardır ki, maalesef aynən şəkərlə duz kimidir. Rəhdə fərq etmir. Amma əməldə ortaya çıxır nə? Bizim istədiyimiz bu üçün Güney Azərbaycan adında bir hükumətimiz, dövlətimiz, milli yəni dövlətimiz qurulsun deyilmiş. Amma nələr eləyə bilirik ki, biz bu milli hakimiyyətimizi qura bilək. İndi 5 ildən 5 ilə 40 ilə yaxındır. İran adlanan ölkədə inqilablar üz verir. Protestlər olur. İnsanlar var tutuqlanır, insanlar vardır ki, maalesef canları fəda edirlər, bu yolda idam olunurlar, haqsızlar. İnsanlar vardır ki, gerçəkdən durumları bir vəziyyətə gəlir ki, həyata davam eləməli, ayaq üstündə durmalı zorunluqdan yəni qalxıb ayaq üstündə durmalı. Ya da məcburdur ki, ölkəni tərk etsin. Bizim yeni nəslimiz bunu deyir. Deyir, əgər İran adlanan ölkədə, biz deyirik ki, multikultural bir ölkədir. Multilanguic bir ölkədir, ingilisidir. Yəni, qarışıq bir millətlər yaşayır. Əgər varsa cüdü barmağımı sayan kürddür. Əgər varsa mənim baş barmağımı sayan 40% türkdür. Əgər varsa farsı var, bəlçü var, ələb var, sadə bir misalda bir düşmanın ki, sənin güclü bir düşmandır. Millətin çoxunluğun cəhalətlə əlində saxlayıb, dini özünə alət edib, millətə diktatorluq edib, hakimiyyət edib, ona bir yumruq vuracaqsan səhər. Bunların hamısını bir yerə yığmalısın. Sən bunların hamısını bir yerə vurma. Allah o kiçik tayfa, kiçik millət, kiçik nəsil ortada qalır. Sən nərəyə vursan bunun ağrısı sənin özündür. Bizim bu dəqiqə, bu gün, mənim bu dəqiqə, bu gün nə kürdlə problemim var, nə farsla problemim var, mən faşistlə problemim var, diktatorluqla problemim var. Ən əsas məsələn mən İran adlanan ölkədə dövlətimi qurmaqdır. Mən dövlətimi qurmaqla qonşularla savaş açmıyorum. Mən dövlətimi qurmaqla millətimi, kimliğimi ələ gətirmək istəyirəm. Ondan sonra dostluq məsələlərini bırakmalıyım ki, mənimlə dost olana aşk olsun, düşmən qazandırmamalıyım. Düşmana gərək yoxdur, bizim yetərli qədər düşmənimiz var. Mən bunu düşünürəm. Ona görə deyirəm ki, çox sözün qıssası, bir millətin içində tikrarlayıram bunu mən, işim üçün komitə orqanizirdir, cəmiyyətdə necə orqaniz olar? Bizim orada birliyimiz yoxdur. Eşikdə də birliyimiz yoxdur. Yurt dışında biri bir hava çalır, biri bir hava çalır, hələ də hərim söz deyən. Bunun içində bu insanları bir-birindən vurdurmaq istəyən paraləs gəlirlərdə işləri görə bilir, açılır. Bizim bir birliyimiz olmasa, misal olaraq, işi mediyatı, İngiltərənin BBC-si ki, ona deyirlər British Brainwash, yəni Britaniyanın beynini yuvan bir media. O çıxar xəbərlərində deyər ki, protestoral aksiyalarda millət İranlıların ölkədə çıxıbdı, ekonomi protestlər keçirir. Niyə? Bizim lobuculuğumuz yoxdur. Lobuculuğumuz olsa onu qarşına çıxdırırıq. Bu, hükumətə görə deyil, bu rejimə görədir. Millət açıq altın aydınlığı ölüm olsun rejimin liderinə, ölüm olsun bu rejimə. Demir ki, ölüm olsun ekonomunu bu vəzə gətirənə. Millət də bura yetişibdir. Ona görə yəni bizim lobuculuğumuz olmasa ki, maalesef yoxdur. Bizim bu yaşadığımız bölgələrdən, ölkələrdən maalesef çox təəssüflə edirəm ki, yetərli qədər iş dəstək ala bilmirik. Yetərli qədər demir iş dəstək ala bilmirik. Bizim indi Türkiyənin durumunu hər kəs görür. Əgər bizə açıq aydın yaxşı bir rol oynasaydı siyasətində, ağzından biz ana dilimizə ona hakimdik. Ana dilində də etimadlayanlar hamımız bilirsiniz, dostluq qurmaqda bir-birindən çətinlik çəkərlər, zorluq çəkərlər. Biz ana dilimizi oxusaq, yazsaq, kültürümüzü tariximizdə yaxşı biləcək. Yaxşı bir rol qardaş ölkənin dərdinə, qardaş ölkənin dərdinə
aydın olacaq. Ermənistan kimi bir kiçik kitlə bir Azərbaycana başqa bir hükumətin ya gücün yardımı ilə qarşı dura bilməyəcəkdir. Niyə biz bizi sizdən qoparıblar? Bizi sizdən hala qoparmağa çalışırlar. Amma maalesef insanlarımız hala cinnətdə suçluqdadırlar. Bilmirəm, nə zaman olacaq, o sizin yəni qərar verdinizdir. Mən bir daha məsələ istəyirəm, işarə edəyəm. Çox təhlükəli məsələ. Çox təhlükəli. Azərbaycan içində hala İrançı insanlar var. Bizim içimizdə orada İranbaycan deyən adamlara... İran pərəst. İranbaycan deyil olaraq. İranbaycan və İran tövbü qorulsun. Mən də qorulmuşam yetərli qədər. Mən o inqilablardan sakit qalmamalıyım, iştirak eləməliyəm. 100% iştirak eləməliyəm. Bir diktatorun, hakimiyyətinin, rejimin, gücün başqa bir yerlərdə məşğul eləməliyəm ki, mənim düşmanımın, demişlər, düşmanımın düşmanı hələli dost olmalıdır, tamamen gücünə yetişədir. Sakitlik burada bozulmalıdır. Yəni bu, sizin proqramınızın vasitəsilə Güney Azərbaycanda bir məsələ edirəm. Qardaşlarım, bacılarım, dostlarım, yəni demişlər, stadionda çıxıb bağırıb, sözümüzü demək yetərli dəyir. Biz o şuurlu, düşüncəli fars ki, istirə haqqına yetişsin, rəhmətli Seyid Cəfər Pişəvərinin dedirdi kimi, biz tam bölcəyə yetərli qədər əlimizdən gəlsə demokrasini yayacaq. Amma əvvəl özümüz, hər şeydən öncə özümüz, yəni biz güclü olmadan, kimsəyə biz heç yardım eləyə bilməliyik. Desək yardım eləyəcək bunlar hamısı, yəni bir yalan sözdür. Əfsanədir, ola bilməyən bir şeydir. Ona görə deyirəm ki, lütfən və lütfən gücümüzü biz birliyimizdən orqanizə olub, nəzmi inzibatına hərəkət etməliyik. Biz bir olsaq, qonşumuz bizimlə olsa, məhdəmiz bizimlə olsa, köyümüz, kəndimiz, şəhərimizlə bir olsaq, rejim haradan gətirdik molla rejim əskərin töksün bizim başımıza ki, nə olsun, durum da çox fərqlidir, dünyanın gözü oradadır ki, bir olay olsun. Da keçmişə tarixdən ki, rejimə dəstək verən, məsələn, bir hakimiyyətlər olabilir. Ona görə bir daha bir söz işarə edəm, sizdən mənim dinləməz üçün çox təşəkkür edin, insanı da oturacağım, yerində hər kəsə sual azad olsa, ona yəni mən çox sevinərək, yetərli qədər əgər demişdi, bilgim olsa cavab verəcəm. Bizim böyük təhlükəmiz bir dəmə budur ki, hala bu işarə edirdim Azərbaycanımızda İranbaycançılar var. İranın bütövünün qorunmağa çalışanlar var. Təhlükə qurdarı ki, din düşüncəsi inəcəklər önə. Biz dinimizə hörmətimiz var, saygımız var. Biz atababalarımızın uşağıyıq, atababalarımızın çocuğuyuq. Biz kültürümüzü dinimizə də verə bilsinlərmiş. Amma hər bir şeyin yerlər yeri var. Öncə qardaşın, sonra gedir var. Ona görə sizə dinlərdə düşürüz. İlk növbədə təşkilatçılara təşəkkür edirəm. Təbii artıq Azərbaycan Milli Azadlıq Hərəkatından çıxan insanların da görürəm. Böyük təcrübəsi var, özünə bəncəni var, Azərbaycan var. Burada yağlıqlarla, etiketlərlə danışmaq keçməyir. Hələ bir fikrini alın iddianını. Deməli, biz bunu ortaq bir fikirə gəlməyə çalışmaqdır. Birincisi, əgər dünyada, regionda gedən prosesləri izləyiriksə, mənə deyirək ki, izləyirik, biz İranın daxili işlərinə heç bir xarici dövlətin qarışmasına razı olmamalıyıq, bu deyir. Çünki onlar hansı müstəqman ölkəsinin daxili işlərinə qarışmasına orada məqrifdən məşriq edir. O deyə toxunma olur məsələ və heç kim bir misal gətirə bilməz ki, xristiyan qərb azadlıq demokratiya bayrağını daşırılmış bilməklər bir misalindən dövlətinə demokratiya və rifah gətirir. Buyur, bunu çox işləməsin. İkinci məsələ, biz hansı ölkədə getməsinə asıl olmayıq, xüsusən də bizim millətimizin böyük çoxluğun yaşadığı, ərazisinin də böyük hissəsində olduğu bir dövlətdə biz demokratiya bir insan olmalıyıq. Və o birləşdirici faktor olur. Deyirsə, bizim nə Kürdünə, nə Bəlucuna, nə Ərəbinə problemimiz yoxdur. Çünki onların hamısı da istəyirlər ki, bu teokratik rejimdən, dini rejimdən qalsınlar.
Bu demokratiya insan hakları məsələsi ən birləşdirici faktordur. Ona görə də demokratiya insan hakları məsələsini biz dəstəkləməliyik, iş növbələri Üçüncüsü, biz Azərbaycan türklərinin milli mədəni haqlarını dəstəkləməliyik. Buna da beynəlxalq yol verir. Bizim tutduğumuz yol da olmalıdır. Deməli, xarici müdaxiləyə qarşı iki demokratiya insan hakları, üç milli haqlar, dörd biz İranda islahatları dəstəkləməliyik. O zaman bizim milli dövlət qurmaq məsələmiz ortaya çıxa bilər. Yəni, bu arxa planlı olan bir məsələdir. Mən demək istədim, bunlardır. Beşinci bir məsələni demək istəyirəm. Əgər kimlər ki, bu Amerikan, İsrail, Səudiyyə başvurmaqla Ərəb projesinə gedəcəksə və bu dəqiqə Amerikada, Avropada, dünyanın hər yerində Azərbaycanlılara axtarıb tapıb, onların proyektlərində pul buraxırlar. Bunlardan da mən şəxsən məlumatım var. Azərbaycandan olan millərlərin hərəkatından çıxan insanlar da var bunlarla arasında. Bu barədə də Avropada məlumatlar gəlib. Bunlar təhlükəli bir yoldadırlar. Amerika-İsrail proyekti Cənubi Azərbaycanda Kürt faktoru üzərində qalmaq. Deyirsiniz, bizim Kürtlə problemimiz yoxdur. Ən böyük problemimiz Kürtlə olacaq. Mən əvvəlcə təşkilatçılara və mərzuşlara ünətlərini bildirirəm. Çox dəyərli bilgilər verdilər, həqiqətən də çoxalqlar məsələ. Bir neçə məsələ tez şəkildə öz müsbətim bilməsi. Əsas da fikrimi, yəni biz nə edə bilərsiniz, tutaşıq. Strateji tədqiqatlar istiqamətində yox, real faktiki müstəvdik baxacaqlarından cəmiyyətindən siyasilərin bax ki, buradakı bu qardaşların üzərində hansı işlər üçün nələr etməliyik, etməmiş ki, o kontekstdə istəyirəm fikirlərim. Mən bir müddət Sabir Bey ilə bax ki, təbrik ürəmi buraxmışıq, 2006-cı ilə o azar redaktor ömrümün yanar işləməliyik. Sonra bax baxalından sonra olur ki, onunla yönətlənməliyik, problem oradan yaranmış. Dəsus ki, orada biz bu məsələlərin təhlilə bağlı rəhmətli Cavan Hüseyin və digər Cavan Fərəxtinin və digərlərinin də fikirlərini almışıq məsələlə bağlı. Və həmişə məyəliyək ki, ən böyük problemlərdən biri Cənubdakı Azərbaycan diasporadan nə mədəniyyət faktoru kimi, nə siyasi faktor kimi, nə bir təşkilat faktoru kimi İran cəmiyyətində qeydiyyatdan keçməlidir. Hələ bir təşkilatlanmış formasının yoxdur. Yəni, o İran burada tutaq ki, məyən Osman siyasəndə yəni məsələlərlə Azərbaycan məyən istiqamətə bölüdür. Və hətta Avropada, dünyada olan cənubdan olan qardaşlarım, məsələ məşğul olanların tutaq ki, konkret məsələlərdə hamısını bir araya toplayacaq bir kapitalatör əsas konsensusu mərkəzləri yoxdur. Yəni, məsələn, baxıqlaş konkret ki, situasiyada onların rəy olmalı, ortada olmalı, təhlilər getməli, təhlilər açıq aparılması da mövqələr ortaya qoymalı. Bu birinci məsələ, mən istəyirəm ki, həmişə demişəm bunu. Mən də əsas o vaxtda ki, yarımdan qarşıdır ki, yarımda Azərbaycanda istənilən adnan təşkilatlanmalıdır. Ola bilər ki, bu, nə biləm, şair birliklər ətrafında ola bilər, heyvan sevərlər cəmiyyəti ola bilər, hansı şəkildəsə. Yəni, İranda imkan verilən bütün təşkilatlı formalardan tələbəcə bəndə istifadə olmalı ki, zərur anlarda bizim vətəndaşlarımızı bir araya toplanan inüstar olsun. Günüstün ilkin təyinatının o qədər əhəmiyyəti yoxdur. Birinci, əsas faktor bunlardır. İkinci, mən bir şey diqqət çəkmək istəyirəm. Görürsünüz ki, bu proseslər artıq 1991-ci ilə başlayıb ki, o səhrada əməliyyatdan tələmin şeydə atalmışdan sonra olun. Proseslərin gedişi nəyə göstərir bizə nələ? Hansı millətlər ki, hansı güclər ki, əsas operatorlarla ittifaqdadır, müttəfiqdir, onların tajilərində ciddi faktora çölüb, onların istəkləri tədricən reallaşdır. Və ilk günə bilirsiniz ki, müəyyən məsələlərdə Kürt problemi yox idi, sonraki etaplarda Kürtlər tədricən onların tərəfdaşına çölüldü, onların mahiyyətcə istəklərini, realizasiya sistemətində əllərində silah və digər məsələlə bağlı onların oyuna girdim. Yadınızdadırsa, olmuş əməliyyatı zamanı Türkiyənin İraqa sövq olunması prosesi ilaxı şəkildə girdi. Abi oradan boşuna çəkmək istəyirdi, Türkiyə boşunlarını oraya yerləşdirmək istəyir. Həmin dövrdə Erdoğan gəlmiş hakimiyyəti olur. Biz Ərəb qardaşlarımızla münasibətləri gördüm, adı altında həmin yerə Türk qoşunlarına yetməkdən imtina edilir. Bu sonraki proses göstərir ki, çox böyük səhv. Sonraki dövrdə baş verən proses isə ilk günə Türk qoşunlar, həmin legal formada, böyük operatorların, yəni regionda vəziyyəti təyin edən operatorların işləkən ilə daxil olsaydı, ancaq bir qədər fərqli situasiya var. Üçüncü demək istədiyim məsələ burada sadəcə gözəlcək ki, yəni Rusiya ilə əlaqəli olan projelərdə heç vaxt Azərbaycan cəmiyyətləri
pozitiv nəticələr əldə edilərdir. İki tərəfdən gələn bir vəziyyət yaranır ki, Türkiyə, İran və Rusiyanın mövqeləri tədricən yaxınlaşıb. Bu, bəyək deyildi ki, Amerika-İzrail ittifaqına və qərbən dolar dəstəklənməsinə görə Rusiyanın qarşısında dayanmaq üçün məcburi vəziyyət. Söylədim və bəyək burada bir neçə tezis dedik. O tezislər, məsəl üçün, hansı Kristən ölkəsi, tutaq ki, Rusiyan ölkədə demokratiya gətirilibdir. Mən razıyam ki, onların öz bu dəqiqə gətirib ortaya çıxartdığı məsələlər demokratiyanın tamamı öz olmuşu. Məsələn, onların özündə olanlardan da detaylı vəziyyətə gəlir. Tutaq ki, diktatura cəmiyyətlər, mən hesab edirəm ki, bugün Siriyadakı, İraqdakı, Libyadakı vəziyyətdən çox yaxşı bir vəziyyətdir. Yəni, yalnız o siyasilərin siyasi dialoq olan bir məsələ fikrinə izah eləmək məsələ problemi var. İndi yaşam problemi var, insanlar heç yaşayır burada. Və bu axımla götürəndə, bir cümlə içəyirəm, yəni bir şeyi xatırlayaq ki, məsələn, İslam dövlətləri arasında demokratiya ən yaxın cəmiyyət Türkiyə qurulmuşdu. Türkiyədə haqqı həmin o xristiyanların NATO-da üzvlüyünlə, həmin o tutaq ölkələrin dəstəyinlə gəlirmişdir. Bəli, bu məsələdə mən istəyirəm Azərbaycanın milli maraqları, bizdən, Azərbaycan dövlət olaraq çox şeylər təəssüf vaxt çatmaq olaraq da fikirləşdir. Və bizim özümüzdən bu toparlanmaq məsələlərə çox sayılı müzakirələr aparıb həqiqi ortaq bir nəticəyə gəlməyi tələb edir. Bu İsrailin, Amerikanın və s. projektisə bu proses baş verəcək. Siz harada yer alacaqsınız? Ha, mən yox, mən qarışmıram, haqqımı istəyəcəm, oy qutarsın, mən sonra kültürümü düzəldəcəm, mən dilimi inkişaf etdirəcəm, belə şey olmur. Bitəndən sonra sənə kimsə bir şey verməyəcək. Kürdistan bilirsinizmi niyə proseslərin içərisində bugün yer alır? Çünki harada qaynama olub Kürdistan orada olur. Harada qaynama olub Kürdistan orada haqqını istəyib. Siz deyirsiniz ki, regionda böyük bir proses gedir. Regionda dəhşətli bir hadisə gedir və düymələr də basılıb bunun üçün. Siz deyirsiniz, aman yox, bizim haqqımız istəyəcəyik, biz dilimiz istəyirik. Boy qutarsın, biz sonra proseslərin içərisində öz bacarımızı alırsınız, siz heç almayacaqsınız. Proses harada varsa, prosesin içərisində tərəf olmaq üçün Azərbaycan ayaqda olmalıdır. İtkilər də olacaq. Bəzən deyirlər, Türkiyə parçalana bilər, bundan Azərbaycanın bütövlüyünü qorumaq lazımdır. Bilirsinizmi, Türkiyənin parçalanmasının qarşısını Azərbaycan istəsə belə, istəməsə belə ala bilməyəcək. Bu Azərbaycanın işi deyil, gücümüz çatan deyil, canımız Türkiyənin yanındaydı. Nə parçalanmasını istəmirik, nə bir şey. Və sona qədər də bizdən asılı dövlət olaraq, vətəndaş olaraq nə lazımdır, Türk olaraq nə lazımdır etməyə hazırıq. Amma bu şey bizdən asılı deyilsə, bunun üçün lütfən çaba göstərib də sükut, nə bilim, üzərindən keçək, rejimi də... Siz görürsünüz ki, bugünkü rejimdə İranda Azərbaycan haqlarını ala bilmir. Heç bir halda haqlarını ala bilmir. Heç meydana çıxa bilmir. Və orada bir demokratiya üçün, rejimin yumuşalması üçün bir proses gedirsə, biz də deyirik ki, yox, qoy özlər məsələlərini həlləşsin, biz bəs rejim yumuşalmasa sən nə istəyə biləcəksin? Sən haradan nə ala biləcəksin? Gələk orada bir rejim yumuşalsın ki, sən də istədiyin haqlara doğru addım-addım gedəsin. Bəli, yaxın şərqin şəkil dəyişəcək. İslamın bütün modelləri, İslam dövlətlərinin idarə etməsinin bütün modelləri yaxın şərqdə dənənilib. İlmi İslam, Möhtədil İslam, Radikal İslam, Təriqətçi İslam hamısına dövlət qurmağa şans verdilər, zaman-zaman gəldi bir yerə çıxdı və hamısı iflasa qoxadı. Bugün artıq yeni modeli yoxdur orada yaradılsın. Daha o yeni model yoxdur. Ən sonra işi deyilir, xilafət yaratmaq istəyirlər ki, bəlkə xilafət tutaraq, onun da nümunəsini göstərdilər və artıq buna qarşı da hətta regionun özündə belə mübarizə aparan kifayət qədər güclər var. Yaxın şərqin şəkil dəyişəcəksə, orada Azərbaycan türkləri, güneydə yaşayan Azərbaycanlılar öz haqqını doğru, dürüst yerdə tələb etməlidir. Bunun üçün qısaca nə etməliyik? Prosesin içərisində olmalıyıq, istər daxilda, istər xaricdə. Və haqqımızı açıq istəməliyik, biz nə istəyirik? Hər birinci mərhələdə ola bilsin ki, biz azadlıq əldə edə bilmədik. Amma biz tərəf olaraq tanınanıq. Biz bunu dəfələrlə Güney məsələsində qapalı və açıq, Cavanşir bəy bilir, Avropada dostlarla qapalı və açıq müzakirələrdə deyib ki, biz haqqımızın əvvəlcə tərəf kimi tanınmamızın tərəfdarıyıq. Tələbani, Cəval Tələbani İraqın ona görə prezidenti oldu ki, Kürdü tərəf kimi tanıdılar. Bildilər ki, İraq dövlətinin bir tərəfi də Kürdlər. Gəlin əvvəlcə bir tərəfimizi tanıdaq ki, buranın bir tərəfi bizik.
Hə, birinci mərhələdə azadlıq verməyəcəklər, hakimiyyət mi görəcəyik, federativ mi olacaq, konfederativ mi? İkinci mərhələdə imkanımız olanda azadlıq edir. Biz bugündən, biz sona qədər bütöv Azərbaycan istəyirik, azadlıq istəyirik, Azərbaycanın müstəqilliyini istəyirik, güneydə və kuzeydə və sonra bütövləşməyiz. Amma mərhələ mərhələ, zaman zaman nə verəcəksə, biz ondan doğru dürüst istifadə etməliyik. Bugünkü vəziyyətdən də istifadə edə bilməsək, biz heç zaman orada tərəf olmayacaq. Bir son sözümü deyim. Demokratiya Churchill'in sözü de hamınız bilirsiniz. İşte yaxşı idarə etmə vasitəsi deyil ama insan bundan da yaxşı idarə edə bilmir. Böyük Britaniyadan gəlib bəy. Wales, Şotlandiya, İrlandiya vs. nə qədər desəniz saymaq olar. Böyük Britaniya krallığında bugün hətta referendum keçiriləndə azad olmaq istəyir. Çünki demokratiya həm də o haqları, əsl demokratiya o haqları yiyir. Gerek Azerbaycan o haklarda gelene kadar en az öz hakkını alırız. Herkes hadiselere dayan kıymetini vermedi. Kim teşkil edilir, haradan gelir. Ekseriyet, bu Türkiye'de okuyanlar, o tarafta olanlar başladılar. Demedi, o Türkiye'nin daireler var, onların isteğine uygun. Bunu İsrail teşkil edilir. Beşekte Yahudiler yaşıyor. Bir de boş boş çeken gibi. Bu taraf olan açıldı diye. O bir sürü açıldı konuşan. Demedi, bizim burada Güney'le meşhur olan teşkilatlar var. Bizim burada Güney'le meşhur olan adamlar var. Bunlar müstakil değil. Əgər Azərbaycan hökuməti buradakı Azərbaycanlara zülm edən Azərbaycanlılar, əgər düşünürsə də oradakı Azərbaycanlıların haqqı, hüquqi uğrunda hörmət hissələr verir, mübarizə aparacaqsa, ona görə, misal üçün, ADP qərargahında orada var siyasi məhduslar, güneydəki siyasi məhduslar. Yaxşı, bu həmin o kimi görəb ki, təşkil edib, o varsa buradakı siyasi məhduslar yoxdur. Niyə oldu? Əgər getdinizsə də çətinliyiniz var. Onu vuran adamlar, əgər bu siyasi məhdusunu müdafiə etməkdən qorxub, gedib oradakı siyasi məhdusunu müdafiə edirsə, deməli onlar burada müəyyən dairələrin adamları. Bax, bizim burada yanaşmamız İrandakı məsələlərə, bizim yanaşmamız görünən səhv idi. Çünki həm də biz insanıq, biz yalnız Azərbaycanın bölgənin eyni zamanda dünyanın fikirləşmək. Biz deyəmik demokratı. İnsanların demokratik haqqı yoxdur. Nə qədər insan qapalı şəraitdə rejimdə yaşamalıdır. Biz də deyək ki, yox, biz Azərbaycanlıyıq, biz illərlə uzunmuşuq, biz kənarda dururuq. İnsan haqq və hüququ var. Mən bizim bu təbrizli qardaşımız dedik deməklə, bu məsələ, o fikirlə razıyam ki, deməli, o rejimdən qurtarmaq üçün, o qapalı şəraitdən, o zülmlə qurtarmaq üçün parçı da, türkü də, o birisi, bu birisi ələ verilməlidir. İlk növbədə İran özündə bir vəziyyət dəyişməli, rejim dəyişməli. Bir də bir şeydir. İndi biz burada durmaq bir populist papos şüarlar verildi ki, Qarabağın azadlığı Təbrizdən keçir. Sonra da o şüarı deyən adamların əksəriyyəti bunlar. Bütün Azərbaycan deyənləri, o şüarı deyənləri əksəriyyət dediyiniz zamanı görür. Niyə zamanı görür? Çünki Türkiyədə müəyyən düymələr basıldı. Bunlar bizim NTN-də düymələr basıldı ki, siz səssizi çıxartın. İrana işlən, İranın müqayyətləri də var, İranın balacalıq edənlər var, İrana kiçilik edənlər var, hətta İranın küçülük edənlər var. Heç seçilə bilmir. Bu da Azərbaycan olur. Mən qropam var. Mən nensasını çıxartmadım. Ha, mən sözünü çıxartdım. Sözlər eşitmədim. Sözlər eşitmədim. Mən qropamlar basıb sənə qropamlar. Gəldik deməli. Bu da bir şeydir. Hər vaxt görürəcək, bu bizim İrandakı, Cənubi Azərbaycandakı qardaşlarımız nə istəyir? Bütün Azərbaycan istəyir, demokratik İran istəyir, yoxsa biz istəyirik. Bununla bağlı bir məlum olur ki, bizim Azərbaycan təşkilatlarının konkret heç bir fikri bütövlükdə gedib götürəndə, heç bir planın hədəfi yoxdur. Mən o fikirlə razıyam ki, bütün şəraitdə, bütün hallarda bizim görülmüş xalqımız var. Bu xalqın birliyi uğrunda mücadilə verməliyik, özcəhdlə qalsaq. Bu bizim hədəfimizdir. Amma o hədəfə getmək üçün hansı mərhələrdə getməliyik? Biz bunu hesablamalıyıq. Mən hesab edirəm, İranın özündə rejim dəyişməlidir. İranın özündə rejim dəyişməlidir, hər bir haq. Eyni zamanda yenə biz tərəf kimi, mən razıyam o fikirlə, biz tərəf kimi hamımızı qəbul edir, biz çoxluq olur. Bilməlidir ki, bu tərəfin çoxluğunun da öz farkı var, hüququ var, eyni zamanda hədəf var, istəyi var. Yox, əgər biz İranda rejimi dəyişmədən, baxın üç şüarlarla deyək ki, biz bütün Azərbaycan bu keçin ayrı olmadır. İranda rejim dəyişməlidir, onun açıq deyək ki, bizim Türkiyə bizə qardaş ölkədir, amma Türkiyənin özündə belə hadisələrə, məsələlərə münasibət bizim istəyimizə uyğun olmur. Məsələn, Türkiyədə deyilər ki, Sərdar bəy, ay Sərdar bəy, birbirimizə hörmət edirdi, tanışalım. Məsəl üçün, Türkiyədə bizim qardaşlarımız var, MHP-də olsun, bir Azərbaycan ölkəli olsun da orada demokrasi olmasa da olar. Amma özləri sonra davet edir, bir şey yox, başarımızı demokrasi edirlər. Eləcə də, əgər münasibət belə etsə də, deməli, Suriyada xalqı müdafiə edirlərsə də, İranda da xalqı müdafiə edirlər. Yəni, İrandakı bu, deməli, etirazda bizim münasibətimiz adekvat olmalıdır. İranda xalq etiraz edir, bunu kim təşkil edir, indiyə də kimi hazırkərlər təşkil edir, sonra nəzarətdə, dəxil yoxdur. Xalq etiraz edirsə, bu etiraz biz dəstəkləməliyik.
Biz dəstəklənməliyik. Bir demirik demokratiyanın tərəfləri bir qüvvəyik. Biz dəstəklənməliyik. Ondan sonraki mərhələr də falan bu sürətdə olmalıdır və biz hədəfimizə geri çəkilir bunlar. Təbrizdə keçir şuarla sizin münasibətiniz aynı olmadı. Nə deyirsiniz? Etiraz edirsiniz ona. Haqqı sahibsiniz ona. Mən hesab edirəm ki, heç bir iş görmədən buradan deyək ki, Azərbaycanın, Qarabağın tarihi Təbrizdə keçir. O haqqı şuar. İsa bəylə bütün fikirləri ilə bölüşürəm və hesab edirəm o təhlükə hesab elədiyi məsələ çox ciddi məsələdir və biz burada bütün Azərbaycanın danışanda, Azərbaycanın bütünlüyündən danışanda burada Azərbaycan və Türk deyəndə bizim millət vəkilləri, Azərbaycanın təmsilçiləri, hətta burada çıxış edənlər də ora gedən kimi, Tehrana gedən kimi Azərbaycanlı deyirlər. Hətta xatırlanan o şuarın özünün üstündə yazılıb. Güney Azərbaycanlılar siyasi məhbuslarını azadlar. Bax, o dediyiniz təhlükə budur. O, Azərbaycan türkləridir. Mən sizə bir sənəd verəcəm. Biz 20 ildir artıq, bu il 20 ildir tamam oldu. Hər il 31 dekabrda, buyurun. İran Anti-İslam Cumhuriyyətinin Bakıdakı Böyük Elçiliyinə qarşısında fikir keçirdirik. Orada tələblərimizi irəli sürürük. Orada bu iki tələblərimiz də var. Nə üçün bunu deyirəm? Yəni biz əsas məsələyə qardan baxaq, necə baxaq? Baş verən hadisəyə münasibət bildirək, onda biz deyirik ki, hamımız hər şeyi bilirik. Amma hamımız hər şeyi bilirik, amma bildiklərimizin hansı hissəsini deyə bilirik? Deyirik mi? Deyə bilmirik. Nə üçün? Filan kəs filandır, bu belədir. Bu İran Anti-İslam Cumhuriyyəti ona görə deyirik ki, adətən deyirlər Allaha şərik qoşmaq günahdır. İranda isə Allahı siyasətə şərik qoşurlar. Allahın özünü şərik qoşurlar siyasətə. Nə üçün anti-İslam cümhuriyyətidir bu cümhuriyyət? Ona görə anti-İslam cümhuriyyətidir ki, Allahın insana verdiyi doğal haqqı əlindən alır. Allah ona bu dili verir, belə danışır. Bölür və parçalayır. Neyinir? Türk birdir. Amma var Xorasan türkləri, var xələclər, var qaşqaylar, var əfşarlar, var qacarlar, var Azərbaycan türkləri, var 7-ci türkmənlər. Bunların hamısı türkdür. Bizi belə bölərək və adımızı belə deyirlər. İranda axırıncı anti-İslam cümhuriyyətində axırıncı dəfə mən bildiyimə görə 2011-ci ildə əhalinin siyahıya alınması olub. Siz dediyiniz, siz daha doğru deyərsiniz. Ona görə siz ora bələd, siz orada yaşamışsınız 40%. Mən bildiyimə görə 50 üstə gəl 1-dir. Xanım 42% dedi. 43. Nəysə, bilim, üzr istəyirəm. Putin deyir 22 milyon orada Azərbaycanlı yaşayır. Yəni, dünyanın hamısının diqqət mərkəzindədir bu belə. Bu bölücü aparmaq və s. belə demək, bizi də belə tayfalara bölürlər. Deməli, Cəlaloğullar da olmalıdır, Mirəlioğullar da olmalıdır, Həmidoğullar da olmalıdır, Əkbəroğullar da olmalıdır və s. hamısı bu cür aparırlar. O da Qacarlar, Əfşarlar və s. belə aparırlarsa bölücünü. Deməli, İran bunu bilərəkdən edir. Biz nə edirik? Biz də onun dəyirmanını sökürük. Biz onun adını dediklə bilirik. Son baş verənlərdən bağlı və bu dediklərlə bağlı 2006-cı ilin may ayında Təbrizdə baş verən hadisələrdə, olaylarda insanlar başları yardaraq, öldürülərək qışqırırdı. Haray, haray, mən Türkəm. Bakıdan da deyirlər, yox sən Azərbaycanlısan, yox bir moltamısan. Biz Türk deyilik deyə, olmuruq deyə, ola bilmirik deyə, adımızı deyə bilmirik deyə bu cür məsələlər olur. Və yaxud önce tədbir olunur, deyilir ki, bəs məsələn, indi dostum Ercan bəy deyir ki, bu populist şuarıdır. Mən də bəzən oponentin əvəzinə fikirləşirəm ki, bəlkə Elçi bəy biraz tələsmişdi millətləşmə, bütövləşmə, dövlətləşmə və bütövləşmə məsələsini qoyurdu ortalığa. Bugün bəlli olur ki, Elçi bəy nə qədər uzaq görən idi. Biz hələ millətləşə bilməmişik. Millətləşməmişik, ona görə qoydu millətləşmək, sonra millətləşmə. Sonra dövlətləşmək, neydi öz dövlətini qurur. Ondan sonra bütövləşmədən danışırıq. Bugün əzər biz millətimizin adını deyə bilmiriksə, onu nə deyəcəyik? Əgər ərazimizin böyük hissəsi orada qalıbsa, Təbriz aralıdırsa, yalnız bu şeirlərdə danışılmalıdır, təzə bir Süleyman Rüstəm olmalıdır, Təbrizim şeirin yazmalıdır, ortalığa qoymalıdır, yalancı doğrucu biz adamlar düzəldilməlidir, sonra deyilməlidir. Azərbaycanın problemlərinin həlli bütövlükdən keçir, Azərbaycan türkünün həlli bütövlükdən keçir, bu da qədim və bütöv Azərbaycanın paytaxtı Təbrizdən keçir. Yəni bu şuarı adətən belədir. Şuarı belə onun məndən artıq siz burada üzr istəyirəm ifadə görə. Siz burada bizi əslində şişirdərək və çox-çox üzr istəyirəm ifadəyə əfrizə sığınaraq deyirəm ki, yalan danışdınız. Biz sizə müəllim ola bilmərik. Biz sizə böyük ola bilmərik. Biz hələ balaca problemimizi həll edə bilmirik. Siz bizə sadəcə şans verirsiniz, bol fonuza qarpız verirsiniz ki, ay siz nə bilim nə. Siz 100 ildə 3 inqilab eləmişsiniz.
İndi xanım onu kefi belə istəyir. Təhsili o cürdür. Deyir ki, bu Rusiya inqilabına uyğundur filan dedi. Elin belə demişdi, siz xatırlatdınız. Hə deyir ki, məsələn Səttar xan filandır belədir. Filan kəs belə demişdi. Ya yox, bizim bilgimiz odur. Bizi öyrətmişdilər ki, Darwin də deyirdi ki, insan meymundan əmələ gəlir. Hələ bu da ona bənzəyir. Diakonov belə deyirdi, bölgünü belə aparıb, belə demək olmaz. Bu cür demək lazımdır. Mən bu cür məsələlər qalmazdır. Mən deyirəm ki, öz dilini saxlayan ən qədim türk tayfası Talışdır. Oradan professorlar çıxır, sən də danışırsan. Hind Avropa dil qrupuna daxildir bu. Bu olmaz filan. Nə üçün? Şablon tabu qoyulur. Standartlar belə qoyulur. Və bu belə deyilir. Nə tər bu Talış türk deyil. Qardaş, Qubanın ən axırıncı kəndinin adı Talışdır. Göranboyda Talış. Hazqabulda Talış, Sabramatda Talış, hər yerdə Talış. Bu belə şey ola bilər. Şotlandiyada Talış. Bəli, Şotlandiyada Talış güzəl. Yox, yəni bu o deməkdir ki, Edinburgh'da. Mən yox. Yəni bu o deməkdir ki, bu zatdır. Bu xeyr, bu qədim türk tayfasıdır. Ən qədim türk tayfalarından biridir və öz dilini saxlayan türk tayfasıdır. Belə Strabonun gedin coğrafiyasını oxuyun. Kimi istəyirsiniz oxuyun, baxın görün ki, bu dillərini saxlayanlar kimlərdir. Və elə sözlər var ki, o ancaq Şumerdə var, Sumerdə var. Və bugünkü Azərbaycan türkündə var, bugünkü Anadolu türkündə var, bir də Talışda var ifadələr. Nəysə, söhbət onda deyil. Söhbət ondadır ki, bugün baş verənlərə bizim Azərbaycan olaraq adekvat münasibətimiz yoxdur. Və o lazımdır ki, olsun ki, biz sahib duraq özümüzə, kimliyimizə sahib duraq, problemimizə sahib duraq, sağ olun, təşəkkür edirəm. Və onda biz işləri həll edə biləcəyik. Və doğru deyəcəyik ki, qardaş Təbriz Bakıdan qat-qat öndədir. Mən öz kiçik problemimi həll edə bilmirəm. Ona görə istəyirəm ki, bütün olaq, bir yerdə olaq və bu problemlərimizi həll edək. Bunun da yolu göstərilir. Bunun da yolunu göstəriblər. Bütün Azərbaycan birliyi yaradılıb, əvvəl hərəkatı yaradılıbdır, məramnaməsi qoyulub ortalığa. O birliyin nə qədər elçibək sağ idi, o birliyin fəaliyyəti də vardı, ortada idi, təsirləri də vardı. O birliyin sədrinin mabinləri var, burada iştirak edirlər, mərkəzi şurasının üzvləri var və s. Və bütün partiyalar da burada birləşmişdilər. Təşəkkür edirəm və sağ olun. Hadisələrdən sonra Azərbaycan hökuməti daxil belə bir tədbir keçirildi, yəni bu maşınlarda. Yəni bunun özü müsbət aldı ki, artıq biz oradakı hadisələrə sahib dururuq. Ən azı bir yəni dövləti qurmuş dövləti olan türklər adına hələlik Fars rejimi altında əzilən türklərin belə deyək sahibləndirir. Bu müsbət aldı, amma son hadisələrdən yanaşaq. Təbii ki, Cənubi Azərbaycanla bağlı fikirlər ayrı ola bilər. Məsələn, federativlər var, bütün Azərbaycanın qalmağını istəyən, oranın demokratikləşməsini istəyənlər var. Bu müxtəlif yanaşma ola bilər. Amma son hadisələrlə bağlı Azərbaycanda da fikirlər bir mənalı olmadı. Şəxsən mən, məsəl üçün, bizim oradakı türklərin prosesləri ilə kör-körənə qoşularaq o Təbrizdə, Cənubi Azərbaycanda hadisələrə təkan verməyinin o qədər də tərəfdarı deyildim. Çünki oyunun hardan gəldiyini, nə olduğunu heç kim bilmirdi. İlla da hə, Fars, belə deyək, Molla rejimi yıxılacaq deyə qalxaq ayağa yıxaq, sabah şah gəlsin, ondan 5 metər eləsin, bu da olmaz. Necə ki, hazırki İslam dövlətini quranlar türklər idi. Onlar heç də Xomeyni deyə şuarlar səsləndirmirlər. Necə ki, Avropa gətirdi, Fransadan Xomeynini qoydu, türk inqilabının başına və bugün biz həmin rejimdən şikayət edirik. Eynən də bugün qalxsın türklər oradan qırılsınlar, əzilsinlər, tutulsunlar və Şahın oğlu Amerikadan başqa bir Boeing təyyarəsindən gəlsin və desin ki, biz Pəhləvi hökumətini bərpa edirik. Yəni, burada bilirsiniz, addımlar atılmalıdır. Yəni, İqbal bəy nümunə çəkdi Təlabanini, yəni İraqın taleyində rol oynayan kürdlərlə bağlı, amma Bərzani nümunəsi də var. Bərzani nə edir? Orada proseslərdə iştirak elədi, muxtariyyət aldı, amma müstəqillik referendumu keçirən kimi təkləndi. Və bugün onun o muxtariyyətin özü də şübhə altındadır. Yəni, mən düşünürəm ki, təbii ki, oradakı türklər proseslərdə iştirak eləməlidirlər. Amma şuurlu, təşkilatlanmış şəkildə iştirak eləməlidirlər. Oyunun hardan gəldiyini bilərək iştirak eləməlidirlər. Konkret öz belə deyək, təklifləri, öz platformaları ilə iştirak eləməlidirlər. Məsələn, mən baxdım, orada belə deyək, rejim əleyhinə şuardan daha çox İslam dini əleyhinə şuarlar var idi. İslamın ehkamları əleyhinə hicab çıxartmağın molla rejiminə, İran rejiminə nə aidiyyatı var? Bəlim, Türkiyə
Türkiyədə hicablar yoxdur, bəlkə Amerikada hicabsız müsəlmanlar, Avropada yoxdur. Yəni hicab açmaqla orada molla rejimi əleyhinə çıxmağın nə adiyyatı? Bax, inqilab İranlı Şahan keyid axı, Şahan oldu gələcəksin. Ona görə, və yaxud da üzr istəyirəm, xanımların belə yarı çılpaq şəkillərlə, güya ki, bu proseslərə iqtisadi tələblərlə, rejimin əleyhinə qalxan bir şey, fırratlar elə də İslam dini əleyhinə olan bir proses kimi. Yəni, belə bir prosesdə türkülər iştirak Çünki İslam dini adına ona cümlə olar. Bəli, İslam dini adına ola bilər. Demokratiya Hitler demokratik seçkilərlə gəlmişdi. Onda demokratiyanı yığışdıraq ki, axırımız qaz kameralarında yandırılma olacaq. Yəni, bilirsiniz, hər şeyin adını dəqiq qoymaq lazımdır. Mən onun tərəfdarıyam ki, türkülər orada ayıq sahibi olmalıdır, təşkilatlanmış olmalıdır və hər bir prosesə adekvat cavab verməlidir. Yəni, sabah İranda rejim dəyişəcəksə, əgər pəhləvilər gələcəksə, elə qalıb da rejim. Bir də niyə qırılar? Yəni, əgər rejimi dəyişib şuar qaldırırıqsa, onda qacarlar son bizik şah. Şahsız İran olmaz deyirlərsə, şah qacarlardır. Gəlsin qacarlar bərk edir. Yəni, məncə düşünülmüş şəkildə addım atmaq daha yaxşıdır. Düşünülməmiş kör-körənə Suriya, İraq, Liviya, Yəmən hadisələrindənsə, hələlik stabillik daha önəmlidir. Təşəkkür edirəm, çox sağ olun. Həlam, hamınızı salamlayıram. Çox sağ olun, dəyərlər təqvələr. İrondakı hadisələri mən də istəyirəm. İranda bizim yaşayan soydaşlarımız çox düzgün idi. İranda gedən proseslərə baxırlar. Onlar ali məqamını, ali ideologiyanı, milli azadlığı gətirib qarın davasına qoşmadılar, din davasına qoşmadılar. Çox ağıllı, düşünülmüş bir hərəkət elədilər. Burada Azərbaycan hökumətinin yararsızlığını, yaramsızlığını deyirəm. Birləşmiş Millət Təşkilatında İran məsələsi müzakirə edəndə olanda Sərdar bəy bayaqdır. Deyilədi, 47-cindən qətnamə var, Azərbaycan türkləri haqqında orada. Azərbaycan hakimiyyəti durur deməliydi ki, hələ bu nədir, mənim orada 40 milyon adamın ana dilində məktəbləri gündəmə gətmək lazım idi, bayaqları söhbətdən verilirdi, burada da dedilər. Əxsuslar ki, bundan getmədilər. Biz burada oturub bir anda İran proseslərə cür-cür məsləhət verə bilərik, cür-cür sözlər deyə bilərik. Onların məqamı aydındır, məqsədləri aydındır, onlar dövlətlərini qurmaq istəyirlər. Sözsüz ki, dövlətlərini qurandan sonra o tayin bu tayin birləşmə söhbəti gündəliyə çıxacaq. Dünya xalqları birləşəndə biz alqışladıq. Xatırlayın, Vietnam birləşdi alqışladı, Almanya birləşdi alqışladı. Biz də milləti, Türkiyə, biz də istəyirik birləşəm. Biz də istəyirik paytaxtımıza sahib çıxar. Mən İrandakı qardaşlarıma ancaq bir şeyə hazırlayam. Silahlansınlar, üçana qalsınlar. Biz də hazır olmalı, müdafiə. Deməli, birinci məsələ, mən böyüklərimizdən üzr istəyirəm. Bizim başımızın üstündə dalğalanan bayraq Türkün bayrağıdır. Biz Azərbaycanlıq deyirik. Kim deyirsə biz Azərbaycanlıyıq, biz Azərbaycanlı deyirik. Biz Türkük. Kim qəbul eləmirsə, özü bilər. Mən sosial şəbəkələrdə də bunun üstündə davalıyam. İzraili, Yahudi oradan çıxıb, Yahudi dövlətin münafiəsini müdafiə edir, ancaq özünə deyir, mən Azərbaycanlıyam. Biz Azərbaycanlı deyirik. Biz Türkün başımızın üstündədir. Dalğalanan bayraq Türkün bayrağıdır. Bunu kim qəbul eləmir? O Azərbaycanlı Türkü deyil deməli. O Azərbaycanlı ola bilər, ancaq Türk deyil. Çünki bu dövləti quranda, bax o kişi onu quranda, o bayraqda yönəndə Türk olur. Bu dövləti də ona görə qurur ki, bu dövlət Türkün dövləti olsun. Ola bilər, çox millətdə ola bilər, ancaq bu dövləti quranlar Türk olur. Bax ona görə də o başımızın üstündə dalğalanan bayraq Türkün bayrağıdır. Bunu kim qəbul? Eləmir özü bilər. İranda qalı olan hadisələr gəldikdə, oradakılar Azərbaycanlılar deyir. 90%-i, bax orada olan Azərbaycanlı Türkdür. Türkdür. Orada olan hadisələrdə də silahlanmalıdırlar, dövlətə qarşı da çıxmalıdırlar. Hay, sakit dursunlar. Çünki Kürtlər hər yerdə öz müdafiələ istəyirlər, istilah, nə bilim, müstəqil olmaq istəyirlər, ona görə də onlara müstəqillik vermək istəyirlər. Azərbaycanlılar deyil, Türklə birləşməlidir, dövlət də yaratmalıdır. Azərbaycan adı altında Türk dövlət olmalıdır. Vəssalam, sözüm budur. Təbii ki, təşəkkür edirəm. Bu bizim milli məsələmiz olan, təəssüf olsun ki, qanayan yaramız olan canlı məsələsini gündəmə gətirdilər, yandakı hadisələri müzakirə edirik. Burada müxtəlif mövqələrin olması təbii qarşılanmalıdır. Çünki partiyalar
hər söz ideolojisi ilə, hər söz prioritetləri ilə mövcuddur. Hər əsinin məsələlərə baxışı fərqli ola bilər. Ancaq milli məsələlər ümumi bir milli mövqeyin ortaya gəlməsinə gətirib çıxarmalıdır. Təbii ki, bunlar da belə gətirilmədə ancaq müzakirələrdən keçir. Bizim yaxın tariximiz var. Biz SSR imperiyasının, dünyanın nəhəng imperiyasının tərkibində olmuşuq. Burada oturan olanların əksəriyyəti həmin imperiyanın dağılması prosesində iştirak ediblər. Bizim canımda olan qardaşlarımız və bu işlərlə məşğul olanlar Azərbaycanın yaxın tarixini öyrənməlidirlər. Misal üçün, mənim yadımda ki, Cəbhənin 3-cü konferansında yeganə təşkilatımız olan Xalq Cəbhəsinin içərisində çox ciddi müzakirə gedir. Federalistlər orada da vardı. Orada da deyənlər vardı ki, biz SSR-nin daxilində demokratiyaya nail olub, sonra dövlətimizi qurmaq uğrunda mübarizə aparmalıyıq. Canlı şahidləri var. Sabcaq o idəyə məlifi. Yox, Azərbaycanın xalq cəbhəsini deyirəm. Hə, öyle olur, müraciət edirəm ki, belə deyirəm. Yox, cəbhənin sabcaqları. Hə, federalistlər idi. Hə? SSR-nin daxilində demokratikləşmə prosesində Pənar bəy, mən bilirəm nə deyirəm. SSR-nin daxilində demokratikləşmə prosesindən söhbət gedir. Əli bəy, Pənar bəy, başqa iş kimi qarışdırmayın. Cəbhənin. Deməli, o vaxtı da milli istiqlaliyyətin əldə olunmasını istəyən Cəbhənin idarə heyətinin fraksiyası var idi. Yəni, millətin daxilində müxtəlif fraksiyaların olması, onun təşkilatının daxilində belə müzakirələrin keçməsi normaldır. Xahiş edirəm, yekunlaşdırıb 5-10 dəqiqədə dözüm qarın. Ancaq mütləq canımda təşkilatımız olmalıdır. Axı, var. Mütləq o təşkilat milli maraqları müdafiə etməlidir. Milli maraqları müdafiə etməlidir. O təşkilatın tezisləri ortaya çıxmalıdır. O ki, qaldı bugün İranda baş verən proseslərə, mənə elə gəlir ki, İrandakı prosesləri dünyada gedən proseslər işığında analiz etmək lazımdır. Dünya yenidən qurulur. Sivilizasiyalar arası müharibə gedir. Dünyanın yenidən qurulma prosesindən kənarda əlahiddə Azərbaycan məsələsi müzakirə oluna bilməz. Böyük dövlətlər dağılır. Türk sivilizasiyasının olub-olmaması məsələsi dünyanın müəyyən edən güclərin masasında yatırılır. Ona görə də biz bu proseslərin içərisində olmaq, Türkiyəyə diqqət yetirməliyik. Türkiyənin daxilində əgər bugün millətçi baxçalı, dinçi Erdoğanı müdafiə etsə, milli maraqlarının üzərindən çıxış edərək dinçini müdafiə etsə, biz öz qərarlarımıza diqqətlə baxmalıyıq. Bugünləri sivilizasiyalar arası müharibə gedən zamanda müsəlmanların digər din nümayəndələri ilə vuruşduğu halda dünyanın çox qütblü və yaxud tək qütblü olması haqqında müzakirələr getdiyi vaxtı milli məsələlərin həllini bu proseslərin kontekstində müzakirə etmək lazımdır. Əks halda biz məğlub olarıq. Ona görə də burada emosiyalar da ola bilər, burada kəskin mövqeylər də ola bilər, amma siyasət emosional iş deyil. Siyasət ədəbiyyat işi deyil, şey yazmaq deyil. Siyasət daha çox ölçülü bir şeydir, hadisələri qiymət edərək, analiz edərək, gəlinən nəticəyə söykənən fəaliyyət növüdür. Dünyada gedən proseslərdən kənarda biz İrandakı məsələləri, Ümumi Azərbaycan məsələlərini müzakirə edəriksə, yanlışa yuvarlanırıq. Ona görə də mən hesab edirəm ki, dünyanın sivilizasiyaları arasında müharibə gedən zaman biz o xarici güclərin mübarizəsində, münaqişəsində ortaya çıxan güclərin öz xeyrimizə, enerjisindən istifadə etməyi bacarmalıyıq. Mənə elə gəlir ki, növbəti müzakirələrdə daha dəqiq analiz etmək olar, daha dəqiq qiymət vermək olar ki, bizə millət olaraq hansı proseslər olur bunda, amma bunların fövqündə əvvəl Azərbaycanda hakimiyyət ələ keçirmək lazımdır. Burada milli qüvvələri hakimiyyətə gətirmək lazımdır ki, dünyanın 50 milyon türkünün istinad etdiyi bir dövlət qurumu olsun. Əgər bugünləri bu dövlət bizim deyilsə, bu dövlət bizim kimi düşünən, milləti faydasını çıxarlarını fikirləşən hakimiyyət yoxdursa, böyük mənada, onda biz hələ böyük ideyaların qurulmasında biraz ehtiyatlı olmalıyıq, əks halda ayaq altında qala bilər, məhv ola bilər. Bütün burada səddələn fikirlərə hörmətə yanaşmaq lazımdır və əslində bu tədbirin hazırlanması zamanı məqsəd ondan ibarət idi ki, Azərbaycanda, bizim Azərbaycan Respublikasında bu məsələyə hansı fikirlərin olması aşkarlanır. Həmin burada səslənən fikirlərlə razılaşmaq olar, bəziləri ilə razılaşmaq olar. Amma əsas olur ki, fikirlər demək səslənsin. Mən çıxışlar içərisində bölüşdüyüm əsas mövqelərin üst-üstə düşdüyü demək fikirlər, tezislər, yazılmaq anında sizlər demək.
səsləndirdiyi fikirlərdir. Bir daha onların üzərində gençlərin var, istəndə qalına gələr. Demək, birincisi, İran hakimiyyəti, bu hakimiyyətdə kim olmasın, nasıl olmalı? Bilməlidir ki, İranda baş verən hadisələrə münasibət bildirmək, xüsusi mövqeyə malik olmaq və əlbəttə ki, dövlətlərin daxili işlə qarışmamaq şərti ilə onlara müdaxilə etmək bizim təbii haqqımızdır. Çünki biz Azərbaycan türküyük, dünyada türklər çoxdur, türk xalqları çoxdur, amma bizim eyni xalq olduğumuz, eyni millət olduğumuz Azərbaycan türkləri. Yəni bizim burada səslənən fikirlərimizi beynəlxalq hüquqa da, hər hansı bir ölkənin daxili milli hüquqlarına da uyğun olan fikirlərdir, səslərdir. Bizim buna təbii haqqımız var, təbii haqqını seçki beynəlxalq hüququn mənbələrindən biri. İkincisi, İran hökuməti, indiki İran hakimiyyəti və İran rejimi bilməlidir ki, onun Ermənistan siyasətinə görə, onun Xəzər siyasətinə görə, onun Qarabağ məsələsində tutduğu mövqeyə görə, hətta o mövqeyi Pakistandan da qat-qat demək, Azərbaycanın, Azərbaycan Respublikasının dövlətinin maraqlarına uyğun düşmür. Və biz onun etirazımız var, iradımız var və yenə də bunlara şübhəsiz ki, bizim mövqelərimizin müəyyənləşməsində öz rolunu oynayır. O cümlədən də təbii ki, cənubda yaşayan 10 milyonlarla bizim soydaşımızın milli haqq və hüquqlarının demək, həm İranın öz qanunlarına, həm beynəlxalq qanunlara, həm insanlık qanunlarına uyğun olaraq əməl olunmamasına qarşı da biz qarşılıqlı etirazı bildiririk, öz mövqeyimizi ifadə edirik. Təbiət etibarilə Azərbaycanın burada yaşayan əhalisi, bunu biz İran hakimiyyətinin nümayəndələri ilə az çox görüşlərlə də açıq ifadə edirik. Bizim dövlət fəlsəfəmiz indiki İran rejiminin dövlət fəlsəfəsindən üstünüzə düşmür açıqçası. Yəni, prinsip etibarilə bizim burada olanlarımız heç kəs teokratik rejim adlandırdığımız bizim və yaxud orada demək, İran hakimiyyətinin özünün İslami rejim adlandırdığı o rejim fəlsəfəsinə gəlmir biz. Hələ də burada Azərbaycanlıların böyük əksəriyyəti demək. Lakin bu bizim fikrimizdir, təkrar edirəm. Bu, İranın daxili işlərinə qarışmaq kimi də səsləndir. Bizim də o fikirlərimizi ifadə etmək, demək, haqqımız, hüququmuz var. O baxımdan biz İranda demokratiya istəyirik, insan haqq və hüquqların əmr olmasını istəyirik, şüarlarına, tərəfdarlarımız da bu cür dəyərləndirməlidir. Amma indi mən burada çox belə fikirlər səsləndir. Biz heç bir böyük gücün, beynəlxalq gücün, qlobal gücün nökəri rolunda iştirak eləməli deyilik. Mən bunu bu şəkildə açıq ifadə edirəm. Biz onların maşası rolunda iştirak eləməli deyilik. Kim bu regionda və özəlliklə Azərbaycan türklərinin yaşadığı ərazilərdə hansısa bir fikirləri, layihələri, projələri varsa gəlib bizimlə danışmalıdırlar. Cənub Azərbaycan türkləri ilə danışmalıdırlar və təminatlar verilməlidir. Tam bərabər əsaslardır. Bizim bu şimalda yaşayan azərbaycanlılarla demək ki, danışılmalıdır və təminatlar verilməlidir tam bərabər əsaslardır. O olmayana qədər həmin projelərə biz qarşıyıq və qarşı olmalıyıq ki, bizi saysınlar, o baxımdan. Bilirsiniz, dünyada dövlətlər və dünyada millətlər çoxdur. Amma heç də hər bir millətin dövlətçilik instinkti yoxdur. Kollektiv dövlətçilik şuuru yoxdur. Dövlət yaradıcı və dövlət qurucu xalqlardan, çox az tarix xalqlardan biri Azərbaycan türkləri. Mən hal-hazırda son dövrdə İrandakı bu hadisələrə münasibətdə həmin dövlətçilik instinktinin və şuurunun təzahürünü görürəm. Eş olsun məsələ bizim millətə. Heç də burada necədir, başqa bir millətə düşmək lazım deyil. Və oradakı səsləndirildiyi o fikrimizdə xaricdə ki, təşkilatların da əksəriyyətinin mövqeyinə üst-üstə düşdü bu məsələdə əslində. Baxmayaraq ki, onlara pulundan filanla və başqa məsələlərlə istifadə eləmək cəhdləri çoxdur. Amma əksəriyyətin fikri oldu ki, o sükut əslində bizi sayın sükutu deməkdir, ciddi mesaj idi, pasivlik deyildi. Bəli, bəli. O cürdə dəyərləndirmək də mənə demək lazım deyil. Və sonda proseslərin ən gözlənilməz, bugün fantastik görünən inkişafını hazır olmaq lazım. İrana əgər xarici müdaxilə olacaqsa, bilirsiniz ki, Rusiyanın 1921-ci 26 fevral tarixli və bugün qüvvədən düşmüş elan olunmayan, qüvvədə sayılan, baxmayaraq ki, İran 79-cu il orada 6-cı, 5-ci maddələrin bir tərəfli qayda demək qüvvədən düşdüyünü elan eləmişdi. Qüvvə var ki, Rusiyaya qoşun yer edə bilər və mən sizə deyirəm ki, bu məsələlər heç də demək sizə hansısa fantastik demək səslənməsin. Amma burada bir məsələ var. Həmin müqaviləyə görə
Həmin müqavilənin sonradan 27-ci ildə SSR-nin bağladığı müqaviləli bütün SSR-nin ərazisində şamil olmuşdu onun qüvvələri. Biz həmin müqavilənin hüquqi varislərindən biriyik. Əgər İran hansısa bir xarici müdaxilə olacaqsa, Azərbaycan Respublikasının da demək bizim sərhədlərimiz üçün və haqlarımız üçün təhlükə yaransa, o da qoşun yeritmək haqqı və hüququ vardır. Yəni bu cür hallara qədər demək hazır olmaq lazımdır və nəzərə də almaq lazımdır ki, 21-ci ildə bir sıçı Azərbaycan bayrağı altında indiki İran ərazisində həm quru qoşunları vardı, həm bizim Azərbaycan Respublikasının hərbi donanması o dövrdə, indi o böyük dünya inqilabı və s. kontekstini mən kənara qoyuram, orada iştirak edirdi. Və bizim Azərbaycan hökumətindən də, indiki Azərbaycan hökumətindən də müəyyən tələblərimiz oldu. Azərbaycan Respublikasının xaricdə yaşayan azərbaycanlılar haqqında qanunu var. Demək, 2002-ci ildə qəbul olunmuş qanun var, xaricdə yaşayan azərbaycanlılar haqqında qanundur. O qanunda xaricdə yaşayan azərbaycanlılar anlayışları demək, ciddi bir şəkildə demək, qeyri-müəyyənlik olsa hər halda müəyyənləşibdir və o qanunun xaricdə yaşayan azərbaycanlılar anlamına cənubda yaşayan demək, bizim soydaşlarımız da xarici bir soydaşlarımız da xaricdə azərbaycan türkləri də düşür. Ən azı həmin qanunun çərçivəsində Azərbaycan Respublikasının hökuməti bu məsələlərdə səsini deməyə çalışmalı, bundan çəkinməli deyil və bu istiqamətdə bizim də öz Azərbaycanın hansı siyasi qüvvənin hakimiyyətindən asılı olmasından asılı olmayaraq öz iddialarımızı və tələblərimizi qoymalı ki, sonlaşdırıram və demək, burada əlbəttə ki, milli hakimiyyət nə vaxt yaranacaq, İranda rejim nə vaxtı demək dəyişəcək. Bu proseslərdə strateji bizim hədəflərimiz aidindir ki, milli hökumət olsun, İranda da demokratik rejim olsun vəsələ. Amma bu strateji hədəflər bəzən qısa zaman mahiyyətində taktiki fərqli yanaşmaları istisna eləmir. Ona görə də burada bu istiqamətdə səslənən fikirlərdə o cür buca düşmək lazımdır, o cür dəyərləndirmək lazımdır, təkrar edirəm. Qarışıq bir xaotik, çox çətin bir dövrdə yaşayırıq. Millətimiz və Azərbaycan özəlliklə türklərinin və Azərbaycan Respublikası dövlətinin deməli bu məsələdən yararlı çıxması, faydalı çıxmasına çalışmaq lazımdır. Təkcə Azərbaycan, təkcə Qarabağın azadlığı Təbrizdən keçmir. Bu fikrə də mən fikrimi bildirim. Bizim regionun stabilliyi, təhlükəsizliyi, uzun müddətli bu xalların sülh, əməkdaşlıq və bir arada demək təhlükəsiz yaşamalarının təminatı Təbrizdən keçir, bunu da Azərbaycan bir görə bilər. Biz növbəti adımlara hazır olmalıyıq, bir dəyək konsepsiyasına olmalıdır. Bu elə belə deyil. Bir əsrdə üç dəfə baş verən inqilabların arxasında dünyanı bölüşdürən böyük dövlətlər dayanırdır. Dünya yenidən bölüşdürülür. Əsrin əvvəlində İngiltərə, Rusya, Rusiyası münasibətləri. Nəticə əsrin ortasında İkinci Dünya müharibəsində SSRİ, Amerika münasibətləri, yenə dünya gücləri nə idi? Toqquşması idi. Bəli, analogiya elmində ən zəif məntiq üsulu kimi qəbul edilir. Hal-hazırda baş verən hadisələrə biz hazır olmalıyıq. O hadisələr göstərir ki, deməli, bu qərb tərəfindən idarə olunan bir proje idi. Bilavasitə Cənubi Azərbaycanda yaşayan soydaşlarımızı bu hadisələrə cəlb etməklə növbəti dəfə onları dövrdə qırdırmağa yönəldilmişdi. Cənubi Azərbaycanda yaşayan insanlarımız ona qoşulmadılar, ancaq onların birgə mübarizəsinə ehtiyac oldu. Oldu, sağ olun. Bir də ki, Facebookda ən azı, ən popüler Azərbaycanda sosial şəbəkədir. Facebookda bu məsələlərin müzakirəsi geçsin, diskussiya şəkildir. Çünki onsuz da mərkiz, buna münasibətimizi bildirəcək olsun. Statusundan bildirəcək olsun da. Sizin əskışıqları bildirəcək, Yasəmən xanımınki nədə, Cavanşir bəyəcək. Sistemin subsistemi var, o başqa. Bir də o sistem. Biz bu da İran deyəndə, Cənub Azərbaycan, nə bilim, Ərəblər, nə bilim, niyə biz dedik ki, İrandakı hadisələr? Niyə dedik Cənub Azərbaycan məsələsi o baxımdan yəni Azərbaycan birləşməsi ilə məsələsi qabardırmaq. Burada söhbət nədən gedir? Hansı fonda baş verir bu hadisələr? Əsas məsələ budur. Əgər istəyirsə məntiqlə hadisələrə qiymət verəsiz, fonu götürməlisiniz. İctimai siyasi hadisələr hansı fonda baş verir? Regionda Ərəb Baharı bütün müsəlman dövlətlərini dağıdırdı. Türkiyə yeni-yeni istəyir ki, toparlasın, İslam dünyası toparlasın, öz ətrafında bir güc mərkəzi formalaşdırsın ki, müsəlman xalqlarının, türk xalqlarının mənafələrini dünyada təmsil edə bilsin. Bu vaxtda İranın çaxnaşması, dağılması, İranından sonra Pakistanın bu prosesi açıq şəkildə deyir, Pakistan qoşulacaq bu prosesi, nə olacaq? Bütün ayaq üstə durmuş İslam dövlətləri, milli maraqları qoyundurur, hamısı sökəcək.
Suriyanın bir müxalifəti Türkiyə televiziyasına çıxır. Mən bunu hər dəfə deyirəm, bir də burada deməzdim. Deyirdi ki, biz bilsəydik ki, Suriyanın axırı belə olacaq, heç ayağa qalxmazdıq. İndi gərək mütləq İran da Suriya olsun ki, sonra baxaq görək, düz elədi, səhv elədi. Elmi şəkildə sübut olunur ki, insanlar sosial-iqtisadi tələblərin hüquqlarında mübarizə aparanda siyasi hüquqlarından imtina edirlər. Məsələn, Azərbaycanda bir müəllimə deyir, gəl çıxın imtina deyir, o mən işim tərəf gəlmirəm. İranda da baş verən hadisələr sosial-iqtisadi tələblərlə bağlı olduğuna görə o prosesdə iştirak edən xalqlar hamısı siyasi hüquqlarından imtina edirlər. Bunun başqa bir variant yoxdur. Biz nə istəyirik? Milli məsələ siyasi hüquqdur. Bunu bayaq kim səbəbə görür? Qarın davasını çevirərsəm, dönər ona tamamilə bir başqa şaha gətirib qoyarlar başıma, başqa bir molla müntəzirəyi gətirib qoyarlar, başqa bir daha sənin xoşuma gələn məsələn atəşbərisi gətirib qoyarlar, bu tərk edin. Azərbaycan xalqı, əgər söhbət bizim maraqlarımızda, milli maraqlarımızda, biz nəyə almaq? Bir, Türkiyənin mövqeyi nəzər bu məsələ, nəzər alın, çünki strateji tərkimizdir. İki, Azərbaycan dövlətinin mövcudluğu çox vacibdir, çünki pis də olsa, yaxşı da olsa, korrupsiyonel də olsa bir dənə baraca beynəlxalq üzvü olan bir nəsə strukturu yaradır, orada səsini çıxa bilər, Azərbaycan türklərinin səsini çıxa bilər. Bu dövlətin maraqlarını, bu dövlət İrandakı hadisələr, Azərbaycan dövlətini küllü güman edir. Bax, bu Azərbaycan dövlətidir. Üçüncü məsələ, Cənubi Azərbaycanda yaşayan Azərbaycan qardaşlarımızın taliyi baxımına yanaşmalıdır. Orada baş verən hadisələrdə, Suriyadakı, İraqdakı, ölkə dağılarsa, ərazidə dağılarsa, evlər, təsərrüfatlar, millət məhv olarsa, Cənubi Azərbaycan nə qəsəncə tutulur? Bu məsələdə baxın, Amerika BMT-ni necə çıxardı? İran məsələsi beynəlxalq təhlükəsizliyi üçün təhdiddir, ona görə biz müdaxilə eləməliyik. Məsələn, BMT-nin gündəliyi də məsələ budur. Fransa və Rusiya məsələ budur, bunun beynəlxalq təhlükəsizliyi təhdidi yoxsa onu müdaxilə edə bilməzsin. Yəni, açıq şəkildə görsənir ki, kiçici bir iqtisadi narazılıqdan Amerika ona müdaxilə eləməsin, İsrail ona müdaxilə eləməsin. Qardaşım, bu Amerika, İsrail bizim dostluğumuzdur, düşmənimizdir. Və bu sualdan cavab burdan başlayalım. Cənubi Azərbaycan indiki siyasi konjunkturadır. İndiki siyasi konjunkturada Cənubi Azərbaycan bir müstəqillik əldə edəcək. İran məqam, sizsə dünyada da rəqs edirəm. Qardaşım, mən fon deyəndə bunu nəzərdə tuturam ki, əgər İspaniyada, dil yolundan, Kataloniyaların keçirdiyi referendum tanımadı və İspaniya qoşun yetirdi ki, axıra qədər dolanacaqsınız, otur yerinizə. Bilin ki, indiki mərhələdə İranda Cənubi Azərbaycanların qopması, separatist hərəkat, ayrılması İrandan və s. və s. mümkün deyil. Bu baxımdan Azərbaycan siyasi mühütü də qutarır. Cənubi Azərbaycanda yaşayan Azərbaycan, biz axıncı sözümü deyirəm, ən kesin bir gözəl sözü var. Deyir ki, ictimai siyasi hadisələrdə iştirak eləməyən heç bir alim o hadisələr haqqında elmi fikir verə bilməz. Cənubi Azərbaycanda yaşamayan, Cənubi Azərbaycan siyasi əhli olmayan bir adam o hadisələr haqqında biz nə qədər bir elmi danışsaqsa dəqiq bilik verə bilməliyik. Onlar çıxmayıblar. Bu demədir ki, onların düşüncəsi deyil, çıxma, bu səhvdir. Və sizə sağ olun, gələn görüşlərə.